Yegane Reşidova'nın baş sponsorluğu, Medab Klinikasının xüsusi sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, plastik estetik cərrah Şəbnəm Əliyeva, sonsuzluq uzmanı Olcay Turqut, qüsursuz nitq və psixologiya mərkəzi, uroloq-androloq Elnur Hüseynov, Aid Xaricdə Təhsil Mərkəzinin sponsorluğu ilə tarixin bir günü verilişi başladı. Görürsən bu dəfə Asifin mahnısı maşallah. Əyləş Asif. Hoş gəlmisiniz. Asifin də bilirsiniz ki özü verilişi o qədər canla başla necə deyim can yandırır ki çalışır ki keyfiyyətli musiqilər bizə təqdim edəsin. Çox sağ ol Asif, minnətdaram. Uşaqlar da sağ olsunlar. Gəlib bir gün bunların adlarının hamısını yaz ver mənə. Bir-bir adlarını deyim də. Yəni baxma da gəlirlər əziyyət çəkib otururlar burada. Hər vaxtınız xeyir olsun, gününüz uğurlu olsun inşallah. Bugün de bilirsiniz ki çok sevilen ifaçlar davet etmişim. Benim için farkı yoktu. Bazen deyirler ki doktor o müğənni falan yerdeydi. Her eve qonaq gedende ayrı ayrı gedirsiniz. Düz değil mi? Benim için Arzu Hanım Qarabağlı bugün bura başka bu havada gelip, Pünhan başka bu havada gelip farkı yoktu. Biz onsuz da ülkede parmakla sayılan sevilen müğənniler vardı. Düz değil mi Yeganə Hanım? Yani onlar ne kadar çok müğənni olabilir ama onların değerleri de var ki onları günde de görseler insanlar bezmirler. Çünkü səsləri var, ifaları gözəldir, insanların ürəyinə yatır və mən əminəm ki, bu gündə bizim verişimizə daimi baxan insanlar, tamaşaçılar, xalqımızın nümayəndələri bugün həm Arzu xanım Qarabağlıdan, həm Pünhan Piriyevdən gözəl, həm canlı ifalar, həm belə ifalar eşitəcəklər və sizə demək istəyirəm ki, Allah Taala hər zaman evinizdə ruzu bərəkəti bol eləsin inşallah, canınız sağlam olsun və heç bir zaman problemlər sizdən yan geçsin, problemlərlə üzləşməyəsiniz. Çünki olur da bilirsiniz, insan öləndən sonra deyir, vay ölənin alına.
Mən ki, səhər tezdən duranda dostum İsa Şükürovun verilişinə baxıram. Əvvəl İlgizə baxırdım, sonra İlgizə çevirirəm. Bugün biraz İlgizin verilişinə zəng vurdum, biraz əsəbləşdim orada. Çünki mən illərlə görkəmli sənətkarımız İlhamə Quliyevanın dostu olmuşam, indi olmayım. Və İlhamə Quliyevanın ən böyük tədbirlərini mən təşkil etmişəm. İstər oğlunun toyu, istər cənab prezidentimiz tərəfindən ona verilən şərəf ordeninin təşkilatçısı mən olmuşam. Orada 300-dən artıq müğənnilər var idi, oğlunun da toyunda. Və İlhamə Quliyeva öləndən sonra onun haqqında danışmağa başladılar. Və bu mənə çox təsir elədi. Və bu insanlardan biri də Əlimir Əliyevdir. Əlimir Əliyev ağıl yaşındadır, axsaqqal adamdır. Amma mən bayaq da ona o sualı verdim. Dedim, əlim, siz indi çıxıb bəhbəhlə İlhamə xanımla danışırsınız. Çox sağ ol, deyirəm İlhamə xanımın batısına. O efirə məndən sonra yığdı, tolik dediyi sözləri hər birisi düppədüzdü. Mən əlimə iki dənə sual verdim. Əgər İlhamə Quliyeva öləndə sizin ən yaxın adamınız idisə, niyə onun ən xoş günlərində heç birində yox idiniz? Nə siz, nə sizin həyat yoldaşınız, nə qızınız? Yəni, siz tərəfdən heç kim yox idi. Çünki İlhamə xanım ən sevmədiyi insan bu şov biznesdə, yəni bu camiyədə Əlimir Əliyev idi. Və mən illərlə, mən, Faiq Ələkbərov yanında olan insanlar, biz bunu bilirik. İndi İlhamə Quliyeva ölüb, o belə bir misal var. İlhamə xanımdan 1000 dəfə dayıb, bunlardan hər birisi uzaq olsun deyir, atlar ölüb, itlərin bayramıdır. Hamı çıxıb, sənətkarın səsi haqqını, ay bəlum, İlhamə Quliyeva yaşayanda çıq qırmızı çıxarda bilmirdiniz, çıq geriyə bilmirdiniz. İlhamə ad gün keçirdir, deyirdi, hamısı giyinsin nağıllar obrazında. Hamı giyinirdi, olurdu, biri tülkü olurdu, biri qarğı olurdu, biri nə bilim, bəyquş olurdu. Hamı giyinirdi, heç kimlə deyə bilmirdi ki, yox, mən normal paltarda gələcəyəm. Çünki o nə deyirsə, onu eləyirdilər. İndi o ölüb, ən asan şey nədir? Ölünün dalınca danışmaq. Mən öləndən sonra çıxın mənim dalınca, nə istəyirsiniz danışın. Amma nə qədə ki, mən yaşayıram. Mən dostlarımın haqqını, mən biraz öləndə də ona sadiqəm. Valla, Toyuq, biz sizin böyüklüyünüzdür. Yox, yeganə xanım. Ölənin əgəm bu qədər müdafiəsində qalmışsın. Müdafiə biz deyirəm, çünki mən onun 2001-ci ildə Almanya'da tanış olmuşam İlhamə xanımla. Burada gəlmişəm, burada İlhamə Quliyevanın ətrafı ilə tanışım və İlhamə Quliyeva, düzdür, onu ilə sağlığında Flora xanım Kərimova kişi qızı kimi illərlə o ilə mübarizə apardı, danışmadı. O başqa məsələ, mən o iki sənətkarın söhbətində heç vaxt qarışa bilmərəm. Bu mənim həddimdə deyil. Flora xanımla İlhamə Quliyevanın durum. Amma bu İlhamə Quliyevanın ayaqqabısının bağını bağlayanlar, qabağında diz çökənlər İlhamə Quliyeva öləndən sonra onu başladılar müzakirə eləməyə. Yəni, bu heç bir şeyə sığmır. Əli müəllim, bax, gördünüz, batısı da zəng vurdu, dedi, axı, siz kimsiniz? Mən düşünürəm ki, İlhamə xanımın batısı çox ağıllı bir insandır, onların ailələri çox ziyalı ailədirlər. Onlar bəzi insanlara məhkəmə yolu ilə İlhamə xanımın adını belə çəkməyə qadağa qoya bilərlər, belə bir qanun var. Çünki mən görürəm ki, ən asan şeydir bugün İlhamə Quliyeva. Görünü, siz öləndə, valla, sizdən 3 gün danışacaqlar, bir öləndə sizi paylaşacaqlar. Bir sizi bastıranda videolar bu sosial şəbəkədə yayılacaq, bir də üçündə yada düşəcəksiniz. Ondan sonra heç kimin yadında olmayasınız. İlhamə 5 ilə yaxındır ölüb, 10 ildir. İlhamə Quliyeva 5 ilə yaxındır, rəhmətə gedib. Hindiyəcən ondan danışırlar. Tanıyırdınız İlhamə xanım, artıq. Əlbəttə ki, tanıyırdım. Allah gəni rəhmət eləsin. Mən belə başa düşünürəm ki, Tolik, necədir? İstər sənətkar olsun, istər adi, sıravi bir insan olsun, ölübsə, ölənin arxasıca narahat danışmaq olmaz. Yəni, onun ruhu deyirlər ki, narahat olur, bilirsiniz. Valla, İlhamə ilə adam idi ki, onun ruhu da narahat deyir orada. Yox. Özünü o qədər sevindirsin. Yəni, narahat danışmaq olmaz məncə ki, yəni, ölənin dəlinin danışmaz. Amma bu da İlhamə Quliyevanın böyüklüyüdür ki, ölüb 5 ilə yaxındır ki, dünyasında. Hələ də ondan danışılır, bu adam aktualdır da. Hələ də bugün İlhamə Quliyeva danışılır və bugün müzakirələrdədir. Ancaq narahat danışmaq olmaz, yəni, mənfi söhbətlər eləmək olmaz. Mən çox pis oluram, bəzən dedilər ki, ay, nə bilim ki, İlhamə Quliyeva öləndə, onun qarnını yarıblar ki, oradan qurtlar çıxır. Ayıbdır, Allahdan qorxun. Bu dünyada ən çox qorxduğumuz şey Allahdan olmalıdır. Qanun, hər bir şey qanun bizim, yəni qanunların qarşısında hamımız boynumuz qıldan incədir. Amma ilk öncə Allahdan qorxun, bu ölüm hamı üçün var. Hamı üçün var, bu ölüm. Allahdan qorxmayanlar, Süleyman Sultana qalmayan dünya sizə də qalmayacaq. Allahdan qorxmayanlar.
ne istesen danışırlar. Ve ben istedim bizim doğrudan değerli həkimimiz olan ve bu haftalar onun için çok bile heyecanlı haftalar. Tort da getirmişsiniz, işçiler için getirmişsiniz, şirinlik. O gün olsun ki, gelen il, indi ben bilmirəm de, kızımız dünya görmüşdür. Bugün de onu paylaşdım ha videosu sayfamda. Çok otoyuqdur, mən xoş hava yaradıb ki, bizim doğrudan da Yeganə xanımın o ora gələn, demək olar ki, 250-dən 300-ə yaxın qonaq var idi ve onun yarısı həkimlər idi. Özde ölkənin en tanınmış, en savadlı həkimlər orada idi. Bu da niyə dəlalət gətirir? Çünki Yeganə xanımın ailəsi, kardeşi benim, bizim Günay xanımımız bugünləri biz deyirik ki, Amerika Oftalmologlar ve Ortokeratologlar Akademiyası üzvüdür. Ama Günay xanımın müəllimi Yeganə xanımın doğma kardeşidir. Yeganə xanımın hayat yoldaşı, oftalmolog müəllim illərləndir, kardiyologiyada tanınmış. Ağırdaş. Bəli, ona... Mən oftalmolog müəllimdir deyirəm ona. Toyda da deyirəm kişi oftalmolog deyir, ağırdaş deyir adım. Nə fərqi var ki, ağırdaş oftalmolog? Yox, ikisi de sənətkardır ama kişinin adı belə ama Aygün xanımın necə yadında qaldı yoldaşım? Yadında, halaldır. Mikrofonda belə dedim. Ağırdaş, haradasan? Aygün xanım, neçə ildir tanıyırsınız Aygün xanımı? Neçə il öncə, bəlkə 20 il keçirdi. 20 il? Qonşumuz olub. Görən kimi tanıdı ki? Qonşumuz olub, həqiqətən. Aygün... Səhnəni, necə məclisi səhnəni coşdurduğundan gördünüz də məclisini. Ona görə də Ağırdaş müəllim də doğrudan da bu ölkədə tanınmış kardiyologlarımızdan biridir. Yeganə xanım özü nevrologiya sayəsində tanınmış həkimdir və deyir, doğrudan da bir ailəni deyir, tanımaq istəyir. Onun doktorumuz da oradaydı, həyat yoldaşı ilə. Doktorumuzun xanımını da salamlayıram, bacım olsun. Bir dənə şəkil çəkin mənə, baxmışım. Çox güzel gələdilər. Deməli, toyda bir dənə şəkil çəkin mənə. Ən son biz. Baxmışım. Deməli, toyumuzda ən çox içən kim olub sizcə? İçən? Hə, ən çox. Deməyək də onu. Mən deyim də, niyə? Deyirsiniz, mən deyim. Bizim dostumuz Zaur. Elçin bəy. Elçini heç, elçindir, amma yox, elçin özünü idar. Zaur dayı toyda deyiləmişdi, bilmirəm, o bu havadan çıxar, qızımın toyunda, ay Zaur, o gün olsun qızımın toyundan bu qədə içməyəsin, amma orada hamı dava olmadı, işin olmadı, hamısı dedi, güldü. Çox gözəl, Allah xoşbəxt eləsin, biz də çox əyləndik. Örgün dediyi kimi, çox gözəl məclisidir, mən ən axırıncı çıxanlardan bir məndim, axıda kimi də qaldı. Məclis bəzən məclis xətirinə qalırsan, 10-15, saat 10-a kimi çıxıb gedirsən, amma o qədər pozitiv ailə, həm də mən də tanış olduğum, Qurban doktoru da tanıyırdım qardaşı. Allah xoşbəxt eləsin. Çox sağ olun, çox eləsin. Allah xoşbəxt eləsin, babamızı. Yaşar mənim gəldi ki, Yeganə xan, bu nədir, cəmat getmək istəmir saat 11-də. Siz niyə toyu tez qutardınız, mən bilmədim amma. Nə bilim, oğluq, bilmirəm. Mən demədim, yox, yox. Bəy dedi ki, onlar bitirək, onlar öyrəşimlər axır. Türkiyədə toyu tez bitir axır. Özü bizim kimidir, Türkiyədə toyda balaca bir stol açırlardır. Plov, mulov, o arada bir. Bizdə maşallah deyiblər, bu nədir? Amma 20 nəfər də Türkiyədən qonaq gəlmişdir. Allah xoşbəxt eləsin, Yeganə xan. Yox, çox sağ ol, deyim, mən işimdir. Biz siz necədir? Mən özüm... Həmən nəyə deyirəm? Nəvəmiz olsun, o tortu nəvəmiz şey yeyir. Çox həyəcanlıydım. Orada həqiqətən bir qardaşım, bir sirdaşım, bir dostum kimi. Sən o qədər öz komandandan bərabər. Necə dəyir, bir möhtəşəm iştirak etdiniz. Borcumuzdur. Xoş gəlmiş. Çox təşəkkür edirəm. Və bizim peşəkar doktorumuz, bugünləri doğrudan da bəylərimiz, gənclərimiz bilsinlər ki, ailə qurmamışdan öncə də olur ki, uşaqlar da futbol oyunda zədələnirlər, yıxılırlar, təpik deyir olar. Nəsə, bilin ki, mütləq də ki, gedin valideynlər bizə deyin, valideynlər uşaqları ilə maraqlansın, vaxtı-vaxtı ikən androloq yanına aparsınlar ki, uşaqlar yoxlanılsın ki, çünki gələcəkdə sonsuzluqla əziyyət çəkməsin. Və Elnur doktor da 12 ildir peşəkar bu sahədə məşğul olur. Var olun, Elnur doktor. Və mənim gözəlim, doğrudan da özünə, ailəsinə, mən bilirsiniz, sevgi üzərində qurulan ailə heç vaxt nəyinsə üstündə dağıla bilməz. Arzu Qarabağlı öz ailəsinin qədrini o qədər gözəl bilir ki, Allah olanın da qızına toy qismət eləsin, inşallah. Mən o toyda gəlin, belə əl qolumu çırmalıyım və təşkilatçılığını edeyim. Və mən Arzunun yoldaşının xətrini o qədər çox istəyirəm. O qədər bilirəm ki, bir söz söhbət, biz ailə dağıdmaq istəyən insanların çox ailəsi olmaz. Və sən o qədər yoldaşıva, o bir söz nə zarın verişində, dedim ki, mən ona özüm kimi inanıram, o da mənə. Bu biz nə deməkdir? Bu o deməkdir ki, bu ailədə nə baş verirsə versin, bu ailənin təməli o qədər bərk qurulub ki, heç kəs bunu dağıda bilməz. Çünki siz ikiviz əziyyətlə gəlib bu yerə çıxmışsınız. İkiviz, Pünhan, gəl, keç oturadım. İkiviz əziyyət çəkərək bu günləri bu xalqın sevgisini qazanmışsınız. Və
bir SMS, bir nə bilim nə bu ailəni dağıda bilməz. Xoş gəlmişsən. Səfa gətirmişə bilirsən sənin xətrini dünyalarca istəyirəm. Günan sən də xoş gəlmişsən. Maşallah. Gecə bir axşam ARB-də zaurda. Səhər ATV-də zaurda. Sonra keçib tölgə yatıb elə bilirsən. Sən yatmırsan. Bu dəqiqə qəza törədəcəydim. And olsun. Eləmə. 5 dəqiqə gecikir amma qəza törətmə. Zaur nə bu? Zaur dostumuzdur bizim, bilirəm. Oradan gəlirəm, canlı efirdən. Zaurun tolik deyimdir, bıraxdı səni, düzdürmü? Hə, Allah. Çünki bu Zaur, bax, verişi əslində birdə qutarır. Əslində birdə qutarır. O ki, eşidəndə ki, müğənni məndə də o gün mənə yığdı, ona görə Zauru buradan salamlayıram, bütün kollektivini salamlayıram, ATV kollektivini. Orada Zümrüt xanım da var idi, adı nədir, Sevinç xanım? Yox, dünən kimsən görmüşdü? Sizin layihə rəhbərinizdəndir. Hə, başa düşdüm. Siz də üzrünüz sayın. Yəni, yox, indi başlamışıq veriş. Xoş gəlmişsən. Çox sağ olun. Yaxşı sən özün. Şükür Allah. Dünən gördüm, Təranə ilə Musa ilə bir yerdə idin. Hə, bir yerdə idi. Hər şey yaxşı idi. Çox gözəl keçdi. Orada da biraz qalmaqal olub. Mən də bilmirəm də kimdən nə danışılır. Yox, orada qalmaqal olmayıb. Zaur bir neçə ilk önüm xanım, Təranə xanım efirə çağırmıb. Gəldi mənim efirimdən. Zaura bir dənə buradan şey. Mən dedim ki, mən inanmıram, çünki ARB telekanalının rəhbərliyi, hətta proqram rəhbərliyi Rəşad müəllim heç vaxt hansısa müğənni siyahıya qoymaz ki, bu gəlsin, bu gəlməsin. Orada bəzi işçilər bunu edir, o da ki, yaltallıq naminə, müğənniyə şirinliyi edirlər, başqalarını çağırdı, amma Zaur gördünüz, çağırdı və göstərdik hər şeyi. Arzu xanım da salamayacağım. Burada indi gördüm, tanımadım. Necə olacaqsan sən? Tanımazsın. Sən saz oğlanı gəlməyib bu gün. Toyda başqa cür. Mənə bas, saz oğlanı gəlməyib. Yox, ya da ki, gözüm qaraldı. Mənə bas, saz oğlanın gəlməyib. Gəlir, mənim saz oğlanım vardı Mirada. Sazı maşındadır, öz maşındadır. Getdi gətirməyə. Getsin. Onda gəlin biz deyin, tamaşaçılara çox belə söhbətlərimizlə yormayın. Arzu xanımdan bir gözəl bir ifa gəlsin. Ondan sonra söhbətlərimiz devam edir. Buyur. O mənim nəfəsimdir, ürəyimdir, məni hər gecə gündüz düşünəndir. Qalsın adı gizli ürəyimdə, mənə aid olandır özəlimdir. Canım
olan bir neyimdir? Özelimdir. Özelim. Özelimdir. Allah Teala herkesin özelini korusun. Telefon katında ile Arzu Hanım'ın adaşı. Arzu Hanım, der vaxtınız hayır olsun. Necəsiz Arzu Hanım? Necəsiz Arzu? Bugün yaxşıyam, əlayam bugün. Həmşə yaxşı olasın. Baxmayaraq gecə TikTokda biraz əsəbləşdiriblər mənə, amma neyiniyim? Kaş girməyəydim. Arzu Hanım'ı, Pinhan Bey'i, bütün bizə baxan herkəsi salamlayıram. Salam Məlik. Biz də salamlayırıq. Buyurun Arzu Hanım, eşdirik sizi. Hər kişinin fanatiyam, Pinhan Bey'in də, Arzu Hanım'ın da gözəl mahnılarını hər zaman dinləyirik. Hər zaman tarix bəsi. Verişinizə, ailəsə baxırıq. Var olun, Allah sizi qorusun. Ailəm də sizi salamlayır. Öpürəm əllərindən, çox sağ olun, qurbanlarım. Çox sağ olun, Allah köməkiniz olsun. Pünhanın ən xoşunuza gəldiyi ifası hansıdır? Valla, bütün mahnılarını dinləyirəm, sözün asırı. Mən amma Pünhanın ən sevilən mahnısı var. Kimi, ağlı, amma bunu onu... Amma mən onun orijinal versiyasını istəyirəm, deyişmişsən biraz onu məncə. Çox sağ olun, Arzu Hanım, başqa sözümüz. Başqa sözüm, sizi çox istəyirəm, Tarif Bey. Çox sağ olun, qurban olaram. Sizi çox istəyirdim, görüb sizinə bir şəkil də çəkdirəm. Harada yaşayırsınız? Çox arzumdur, mən yeni günəşdə qalam. Can, mən də əvvəl Qaraçıxırda böyümüşəm. İnşallah, bilmirəm də, indi ya bura gələrsiniz, ya nə bilim, haradasa şəkil çəkdirəm. Yəni, imkan olsa, yəni, görmək imkan olsa. Olar, baş, olar. Gələr sizin timə görüşürüz. Tarif Bey, onu da deyək ki, bizi sevənləri biz onlardan da çox sevirik. Yaxşı görürüm. Valla, bizi sevənləri, sevməyənləri nə? Sən niyə evlənmirsən, ey mən başa düşürəm? Sevməyənləri nə? Sən niyə evlənmirsən? Bu deyək ki, sənin ən belə bir... Elə onun işinə keçmişəm də. De valla, Allaha qırır. Xeyir iş var. Yox, zar yoxdur, nə bu olayım? Gəlib qız deyir ki, bəs Pünhanı istəyirəm, ondan evlənmək istəyirəm. Mən də deyirəm, səni... Zahur, ergizliyə edirsən. Damatı evləndirirsən. Sağ ol, sən axı belə deyirdin, ay Zahur. Dünən mən... Zahur, bilməyib Pünhandan nə sorursun ki, ayaqqabın neçədir, sat deyib evləndirmək. Olmazsa burada birini... Dünən mən verilişdə idim, bu gün də çağırdı. Mən də dedim ki... Nə olsun, mən sənə bir şey deyim, mən bayaq da dedim. Sizi hamı sevir, fərqi nədir, ora bura, hər həmin bir kontingenti var. Mən də dedim ki, dedim ki, da indi neyim, saat 5-də gedib yatmışam, məclis idim, manaf. Amma bu ay toylar azdır da, gəlin də deyək, o qədər çox döyüm. Elə də ardıcıl döyür, şükür Allaha da. Şükür Allaha. Dedim, indi bu günlərdə elə bir gedim saat, zar dedi ki, sən Allah da gəl. Qız necə idi, qəşən qız idi? Qəşəkliyinə qəşəkdir, gözəl. Amma o xanıma deyim ki, Pünhanın ailəsi biraz tam başqa təbiətdədirlər. Onlar biraz ağır adamdırlar. Mən azdan çoxdan bilirəm de. Onlar efirə çıxmayaydın gərək. Gərək öz nömrəsini tapıydın. Bəxtivi deyir, o lotereya alıydın, pozaydın, orada çıxıyı. Bəxtivizi bir daha sınayın. Mən sən nə dedim? Dedim, günü-gündən çəhlənən Azərbaycan Respublikasında çox gözəl məkanlar var. Gözəl restoranlar var. Gədə əyləşək orada, bir-birimizi yaxından tanıyaq, kofi içək. Mən bir sözümüz adım deməyək ki, sənlə belə şamaxıda kofi içirdin mənim kimi, öldürmüş səni. Ədinən bir çay içək, bir kabab yiyək, bir deyək, kofi, hamıda belə şey oldu, getdi. Yox, mən indi mədəni surətdə dedim də. Bizim bir dostumuz var, sən tanıyırsan, bəlkə hamıdırsan, adını deyə bilmərəm. Ölkəmizdə çox hörmətli insandır. Çox belə devlətimiz də tanıyır onu, məmur deyil, amma çox tanınmış insandı, reklamda adını deyərəm. Məllimin bir 50-dən çox yaşı var, amma ailə qurmayıb. Məllimin də bağı, sadı çox gözəl var, bir dəfə getdiyi olaraq, mən, belə dostlarımızın, deyib bir dəfə bir xanım gəldi ki, səninlə ailə qurmaq istəyir. Dedim ona ki, mənim 3 mərtəbəli evim var, evin üstü verirəm sənə. Gəl orada tək qal, gəl gör mənim dostlarım kimdir, kim gəlir mənim evimə, ondan sonra qərar bir, sən mənimlə ailə qurmaq istəyir. İndi hər adamdan ailə qurmaq. Pünhan 365 gün 300-ü evdə tapılmır. Toylarda, rayondasa, orada, burada, yollarda. Dünənlərim zar, zəng eləyim mən, ARB zarda, 5-də 5. Deyir ki, bəs saat 7-də efirdə ola, bilir ki, mən bir az yetişirəm axı. İndi deyirəm ki, mən başqa yerdə qalmışam, evdə qalmamışam da. Gəlləm, efirə qayıt deyirəm ki, sən oteldən gəlirsən. Dedim, oteldə olmamışsan, sən zağır, gəlmə, heç vaxt getməmsən. Deyirəm, mən üstünə... Pünhan, sən belə deyirdin, sən bu şox... Yox da deyirəm, sən əvvəl utanırdın belə şeylər danışmalar. Mənə deyirəm, cəmaatdan ayıb da, ay zağır. Bəs mən burada qaralıysan, mən biraz üstünə sağlıq xəstələnmişəm. Bir həkimin yanına getdim ki, mənə bəs müayənə eləsin də, indi o təbii yollar var da, masaj. İndi məndə, baxma da, tərləyirik, toyda çıxırıq, çölə soyuq olur.
Sən belə deyirsən. Sən üzün belə deyirsən. Zahar da mənim üstümə gəldi, sən otuyurda qaldın. Yəni sən orada çox danışdığın şeyləri burada danışmayın. Məni içəri girən kimi. Qulaq as. Bilirsən nəyə deyirəm? Bax, indi o xanım gəlibdir Pünhan üçün. Tolik, bəlkə də mən bilmirəm, mənə çatmır. Yəni, hər kəsin bir dünyaya baxışı var. Deyirəm, əvvəllər, bundan əvvəllər, kişilər, bəylər xanıma sevgi etiraf eləyirdi, evlənmə təklif eləyirdi. Bir az da qabağa geçsin, heç bəylər xanımı görmürdü. Analarımız girdi hamama, xanım dursun, hamamda baxırdılar qıza, gəlib dedilər ki, falan kəsin qızını al. Hamamda qız seçirdilər de o vaxtda, yəni lap qədimi devirdən də gedirdilər. Yox, qadınlar o vaxt qədimi devirdə gedirdilər hamama, qadınlar hamamına. Orada bir qızı kimisə qızını bəyənəndə gəlib oğlunu alırdılar. Yəni belə şey adət edənlər var idi. Yəni amma indi qızlar o qədər üzü bəzilərinin olub. Yəni doğrudan bu qızlar necə yəni, mən yeganə xanım, necə baxırsınız doğrudan belə şeylərə? Valla ne deyim? Yəni qızlar oğlanlara itiraf edir sevgisi. Mən səndən evlənmək istəyirəm, belə şey ola bilməz. Gündə yəni, mən nəyə narahatam, mən deməyəcəyəm. Bu, biraz xanımlar da oradan da bu sevgi etirafını da belə reklam kimi edilir. Bu xanımın qardaşı... İndi gündə biri-biri ilə evlənir. Yox, mən bir şey deyim. Ağzım artmayın. Pünhan, bax, ola bilər. Gündə kim-kimlə xoş gəlir, evlənir. Sən oğlum, sən iki zarın yanına gedirmişsən, tam dəyişir. Yox, yox, evləncənə əbədi adam ailəsi tanıtmaz axı. Yox, tanıdar. Reklam eləməz də. Reklam, amma mən əminəm ki, o qızdan sənə çox ciddi ailə həyatı qurusun, görüşməsin. Çünki o qız ora gələndə bilirdim. Dost kimi. Və necə ola bilər, Tolik? Mən bir şey deyim. Bax, xanım insandır, xanımın xoşu gələ bilər. Atam öldürər mənə. Yəni, ona hörməti ola bilər, bir bəydən xoşu gələ bilər. O demək deyil ki, elə getsin ona desin ki, məsələn, xanım da insandır, yəni o da bir insandır, onun da ürəyi var, qəlbi var, ruhu var. Yəni, xoşu da gələ bilər, könlü də tuta bilər, amma özünü cilovlamağı bacarmalıdır. Tamaşaçımız var, görək Xəyalə xanım baxdı, nə deyir Arzu xanım? Xəyalə xanım, hər vaxtınız xeyir olsun. Nə işi keçmişəm deyil. Xəyalə xanım, bu günləri xanımların bəylərə itiraf edirlər, sevirəm səni. Və görürsünüz, sosial verişlərdə az yaşlı qızlar bir də görür, TikTokda tanış olduğu oğlana görə evdən qaçır, gedir. Belə şeylərə necə baxırsınız? Ailəlisiniz? Bəli, bəli. Evlatlarımız var? Bəli, bəli. Allah xoşbəxt edəsin, Allah bağlarınızı da. Sizcə bu günləri bir xanım televiziyaya çıxıb bir bəyə əgər sevgi itirafını edirsə, bu xanımın reklam olmaq istəyir, yoxsa səmimidir bu sizcə? Mən yaxşı baxmıram Tolik mənim belə işlərə. Yəni, qız özünü araşdırıb orada çıxıb oğlana evlilik təklif eləməz. Yəni, mən belə düşünürəm. Mən də belə düşünürəm. Yəni ki, o yaxşı iş deyil. Yəni ki, bizim öz adət ənələrimiz var. Oğlan qıza elçi düşər, oğlan gedər qızın qapısına. Qız oğlanın qapısına elçiliyə gəlməz. Bax, bizim doktorumuz var, Elnur doktor. Bəli. O öz xanımın dalıcın illərlə düşüb, çünki məncə bir yerdə oxumuz sən. Bir yerdə oxuyublar, təhsil alıblar. Görürsün, mən heç bilmirəm, özümdən deyirəm bunu. Aha, mən də 7-ci hissərim o yana. Deməli, mən çünki bacım olsun, doktorumuzun yoldaşı o qədər gözəl, özdə o da ginekologumuzdur, peşəkar həkimdir. Deməli, onlar bir yerdə oxuyublar və doktor onu sevib, qız da deyib, ey, neyinirəm, sən məni? Birinci istəmir, bax, gedib dalayacaq, sonra bu sevgini qazanıb, bu normaldır. Sizin də doktor belə olub da, yoxsa səndə də belə olub? Vay, sömən gələ gedib medinstitutu oxuyayım ki, bəlkə kimisə ala bildim orada. Bunlar hamısı. Ona görə də, Xəyalə xanım, mən düşünürəm ki, xanım gəlir doğrudan da, xanım niyə adı belə sambal xanımdır da. Bizim analarımız, bacılarımız hər zaman evdə oturublar, gözləyiblər ki, haçan onlara elçi düşərlər ya da təhsil alan yerdir. Bugün qızlar çıxır utanmırdı, deyir, mən sənə ərə gedməyəsin. Abi, Pünhan sənə alandı. O yaxşı iş deyil. Pünhanı biraz yoxlasa, xoş gələm idarə et qızı, bəlkə 5 ton uşağı var Rusiyada. Xəbərimiz bütün Rusiyada toylardadır. Valla. Pünhan müəllimi salamlayıram, elə yeri gəlmişkən. Arzu xanımı da salamlayıram, doktorlarımızı da salamlayıram. Mənim qızımın da Pünhan müəllimdən, yəni fanatıdır, başqa mənada. Bəli, yox, bir ayə, sənə qurban olaram. Çox sevir mahnılarını, nənə bala bütün günü telli nənə ilə otururlar. Ən çox hansı mahnısını istəyirlər? Ən çox anam-anam qoyur, sonra oxuyur mənim, çünki anam-anam Pünhan da oxuyur, bir orada anam-anam. İndi bayrı sizə görə dəstəyə asan kimi vermişsən fanaqramı anam-anamın? Bir dənə anam-anam, canlı olar, Pünhan müəllimdən. Niyə yoxdur? Bir dəqiq, Xəyalə xanım, Əflatun Qubadovun mahnısıdır. İcazə vermir. Salamlayıram. Mən Əflatun müəllimi çox istəyirəm, onun oğlu Həbib də mənim xətrimi çox istəyirəm. Yox, yaxşı insan. Mən indi Əflatun müəllimi heç də deməz. Canlı-canlı olar, bir dənə mikrofonu verin orada. Elə var, bir dənə anam, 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 onu mən də bilir o mahnı. Başla. Allah bütün anaları var, dəh, dəh, dəh. Anam, anam, anam.
anam, anam anam anam. Sənə qurbanam, gecələr yatmayım, aylam çam. Yuxusuz gecələrdə qadamıyam, gecələr yatmayım. Yüz min təbib olmam gələ belə.
heç vermez ana yeri. Çıxdım ucadan başına, çıxdım ucadan başına, adımı yazdım başına. Gelip gedenler okusun, gelip gedenler okusun, neler gelibdir başıma, neler gelibdir başıma. Ama ama canım ama, ama ama gözüm ama, ama ama canım ama, ama ama gözüm, gözüm ama, gözüm ama. Çıktım uçacağım başıma, adımı yazdım başıma. Gelin gedenler okusun, neler gelirdi başıma. Ama ama canım ama, ama ama özüm ama. Gözüm ama, ama yama sözüm ama, üzüm. Eşk olsun, var ol. Allah sen bu sesi her zaman var eləsin. Doğrudan da var ol. Bütün analar mən əminəm ki, indi ekran qarşısında baxır və sən bu ifandan həzz aldılar. Allah yeganə xanımın da anasını qorusun. Toyda hamımızı gəlib öpürdü, göz aydınlığı verirdi. Nəticə toyu görəsiz inşallah. Mən istəyirəm ki, bizim verilişimizin baş sponsoru olan 33 illik peşəkar təcrübəsi olan Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının həkimi, nevroloq yeganə xanım Rəşidov haqqında danışım ki, 4 yaşından yuxarı bütün pasiyentlərin müalicə və müayinəsini həyata keçirir. Baş gicəllənmə, panik atak, epilepsiya, yuxusuzluq, yaddaş pozğunluğu, üst sinir nevriyyəti, insult, qıcıqlanmış bağırsaq sindromu kimi xəstəlikləri müalicə edir. Həmçinin qulaqlarda uğultu, yuxuda gəzmə, Parkinson xəstəliyi, beyin qanamaları və infarktlar, üzdə qollarda olan keyləşmə, qarışqa gəzmə hissiyatı olan insanlar bilsinlər ki, bunlar hər birisi nevrologiya aiddir və yeganə xanım tam peşəkarcasına sizi müayinə edib və müalicə də edəcək. Ona görə də heç tərəddüd etmədən hər 3 operatorumuzdan 050-5570-dən 332-5246 nömrəsinə zəng vurub yeganə xanımın qəbuluna yazıla bilərsiniz. Məsələmizin xüsusi sponsorumuz olan Medab Klinikası haqqında məlumat verim. 8 ildir ki, peşəkar həkim komandasına fəaliyyət göstərən Medab Klinikasında çapıq və ləkələr, qırışlar, xoş xəsəli törəmələr, xallar, papilomalar, bəylərdə və xanımlarda olan belə ət kimi nazik xallar olur. Bunları plexir aparatı ilə götürülür. Bundan əlavə, İtaliya istehsalı olan Matris MR-991 cihazı ilə siz istərsə ki, liposakşın əməliyyatından sonra və ya da bədənimizin bir nahiyələrində, bəzi nahiyələrində pi törəmələri varsa, onları sonra xanım bu aparat vasitəsilə 90 min qiyməti var bu aparatın. Bu aparat vasitəsilə belimizin və qollarımızın, ayaqlarımızın incəlməsində sizlərə kömək olacaq. Bundan əlavə, inyeksiyon kosmetologiya isə peşəkar həkim kosmetolog Aygün xanım Nağıyeva tərəfindən dəridə olan səpkilər və bütün kosmetoloji prosedurlar, hətta bəzi xanımlar var ki, onların yaşlanma prosedurları var ki, onları aradan götürür və 5 il, 6 il, 10 il üzdə cavanlaşma prosedurlarını da tam son texnologiyayla həyata keçirir bizim kosmetologumuz Aygün xanım. Klinikada dermatologiya, qaş əkimi prosedurlarına isə Anar doktor tərəfindən Selçuk Universitetini bitirməsi olan Anar doktor 50% qaş əkimini indirim edib. Permanentlərdən, nakolkalardan, necə deyirlər o, tatulardan uzaq olun. Qaş həkimləri prosedurlarında eləyir və siz təbii qaşlarla həyatınızı davam edəcəksiniz. Medab Klinikasının rəhbəri Samirə xanım Mehdiyev isə Plexir cihazının beynəlxalq təlimçisidir. Siz də əgər Plexir cihazını alıb və başqa bir salonda bunu istifadə eləmək istəyirsinizsə, gedirsiniz Samirə xanımın yanına təlimlər keçirsiniz və ondan da sonra siz Plexir cihazından istifadə edə bilirsiniz. Əlaqə nömrəsi 077-321-0990-dır. Mən Amerika Oftalmoloqlar və Orta Keratologlar Akademiyasının üzvü olan Günay xanım Əliyev haqqında danışmaq istəyirəm. Bilirsiniz ki, ən son
Azərbaycanda ilk dəfə uşaqların miyopiyanın uşaqlarda miyopiyanın qarşısına alınmaq üçün gecə linzalarını tətbiq etmişdir və bu gün 170-ə yaxın evladımız gecə bu linzaları taxaraq səhər eynəksiz 100% görmə ilə məktəbə gedirlər. İstər ondan sonra hər bir yaşda 40 yaşında, 50 yaşında siz əgər eynəkdən uzaq olmaq istəyirsinizsə, Amerika istehsalı olan ağıllı linzalar var ki, əməliyyat yolu ilə sizin gözlərinizə qoyulur və 100% görmə ilə həyatınızı davam edirsiniz. Bundan əlavə, uşaqlar üçün defokus linzaları da Günay xanım tərəfindən tətbiq olunur. Burada blefiroplastika əməliyyatı, endoskopik qaş gərmə əməliyyatları, badam göz, mirvari suyu, ümumiyyətlə gözlə bağlı bütün əməliyyatları Günay xanım peşəkarcasına icra edir. 050-850-85-00 nömrəsində zəng vurub qəbullara yazıla bilərsiniz. Biz reklamlara bağlanır, reklamlarda qaydandı ilə mən həm Arzu xanımdan, Pülhandan bir yerdə bir canlı ifa istəyəcəm və doktorlarımıza suallarımız var. Yeganə Rəşidovanın baş sponsorluğu, Medab Klinikasının xüsusi sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, plastik estetik cərrah Şəbnəm Əliyeva, sonsuzluq uzmanı Olcay Turqut, qüsursuz nitq və psixologiya mərkəzi, uroloq-androloq Elnur Hüseynov, aid xaricdə təhsil mərkəzinin sponsorluğu ilə tarixin bir günü verilişi davam edir. Yusuf'un gül bile eller yayar, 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 yayar.
məhəbbətim, son məhəbbətim. Ayıq məhəbbətim, son məhəbbətim. Gəlik məhəbbətim, son Çeviri
Yüreğimden keşer ki sizlere okuyasız diye almayasız ama verişimizin de reklamenti var sponsorlarından. Çok sağ ol, minnettarım bu ülke hiç. Dostum, hem seninle işleyir, ben dünen gördüm Zahar'ın verişinde. Samir benden. Samir ne şeyle işleyir senin? 2 yıldır benimle bir yerde çalışırdık. Ben YouTube'umu, Instagram'ımı, TikTok'umu Zamir işledi. Ha, sana gelen mesajlar satırı okuyordu. Yok, onu ben okuyorum ama o benim soyda zaten seçiyor. Yakşı kadrları paylaşır ya da. Çok güzel ama saz da ifa edildi. Ben birinci defede gördüm. Asaf Zeynalını bitirir, Tarık Tarık. He, Tarık Tarık ama. Elbette biraz... sazadı, saz ifa edilir. Şimdi görür ki tardan çok sazdadır full toylarda. Şu senin yanına gelir. Bir toylarda bir en çok kazananlardan bir davul çalanlar olur. Düşür ortalığa. He. Bir de sazçılar çıkırlar ortalığa ki akşamlar yazık sintizatör Asif kalır kırakta ona Tolik, göre. Tolik düz değilsen davul çalanlar çok kazanır. Ama bir de özür dilerim. Demen nece olur. Bir de görürsen ki mesela toy yensinden toy danışanda belidir. Arzuhan bir şey harç edeceğim. Yusuf eve gelip paltarın değişip gelip buraya. İfra çıkıram diye. Biraz zağırda gördüm Esparti parti üniforma değildi. Gelip şey, saçını da uklatıp bele bele edeyim bir mehman kim herden birden. He, belidir bak diyor ki Arzu Hanım. Sen Allah o davulu düşüreyi ortaya pul yığmağa. Ne olur o pulunu ben artıklamasından vereceğim. Yo, o ilaveti. Yo yo yo. Ele toytular var. Onu getir onu bölür musun? Ne olur ne olur der o girmesin orada der girip orada. Derim ki o daha da güzellik. Ben o daha da bize millilizm verir. Der yok. Yani eleleri var ki ele deyir de. Yok elemezsin. Ben deyirəm ki ne olacak? Yok vaxtında davul zurna ilə gəlinlər aparıb gətirirlər. Milli adət ənənəmizi unutmayaq. İndi düzdür biz müasirləşmişik. O günləri görürəm. Bu bizim adət deyil qapıya xəncər qoymaq. TikTok'da bir iki nəfər qoydu. İndi bizdə də başladılar eləməyə. Bilmirəm o ben birinci dəfə də görmüşəm ki bağlayırlar. Xəncərin üstə pul qoyurlar. Mən bunu başqa millətlərdə görmüşdüm. Süt pulu alırdılar, kapı basma var idi, başka ama belə şey yok. Maşallah olsun bu ansambula Asif Natiqoğlu. Asif doğrudan da çok can yandırır, uşaqların geyiminden tutmuş her şeyi Allah can sağlığı versin. Oxuyanı da oxudan Asif'in ansambul. Asif'in de biz Zümrüt Xan nömrəsi de gelirdi orada da. Yani nömrəsiyle bir yerde bilirsiniz ki yani Asif öz ansambuline el şənliklerine de gelir. Yani müğənniler başka ama o da bu ansambulin hatta bundan da artık. Burada skripka da gelir, vaxtında tarda olur, hamısı olur. Ona göre de Allah canını sağırsın, vaxt apır. Bizden de işlerimizi görür. Çünkü bura her bir insanın fərd olarak özünü gösterdiği bir yerdir. Ama hekimlerimize bizim sualımız var, icazı verin. Hekimlerimize sualı verin. Ama Zümrüt buna imkan vermeyecek. Çünkü de Yevlak'tan bir zengimiz var. Her vaxtınız xeyir olsun. Her vaxtınız necəsiz? Bütün Yevlaqları salamlayırıq buradan, var olun. Çok sağ olun, Yevlaqdan da size çoxlu salamlar və qonaqlarınızı da salamlayıram. Çok sağ olun, var olun, var olun. Müziklərdə salamlayıram. Buyurun. Tünhan bəlimlə çoxlu, nəzim, onu kanatiyan deyim, balam qədər onu istəyirəm deyim, nə tərdiyim. Çok sağ olun, hanım, çok sağ olun. Tünhan bəlim, sizdən bir xaricim var. Bir dənə mənim üçün dünyaya nöş gəldin sən, o mahnını oxuyardın. Biləsdən olar? Bəli. Biləsdən olar, mən sponsorlarımızın vaxtına girməyim. Gözləyirəm, nə vaxt olsun. Birisi o mahnını. Biləsdən oxuyar.
Baş üstü. Kartı atacağız, pulu atarız sonra. Çok sağ olun. Minnettar. Var olun, başınıza dönerim. Yegane hanım, əsəbliyin hamileli hanımlara təsiri var mı? Çünkü bugünleri hamile hanımlar var, hətta hiç hamile de olmasalar. Onlar misal üçün Olcay Turgut'un yanına girdiler ve onlar bu post dövrü yaşayırlar. Ama əsəblik onların dünyaya uşağı getirmesinde, uşağın sağlam, necə deyim, yəni vaxtında 30 neçə həftədən sonra uşaq dünyaya gəldi. Yəni ona gəlməyin nə qədər təsiri var? Əsəbi ən çox hamilə xanımlar. Bax, əsəbin əlbəttə ki, hamilə və hamiləliyə hazırlaşan xanımlara əlbəttə ki, çox böyük mənfi təsiri vardır. Bəzən hamilə olmayan qadınlar, hamilə ola bilməyən xanımlar həqiqətən baxırsan, hətta mayalama edirlər belə, yenə onlarda o alınmır. Çünki həddən artıq sinir gərginliyi keçirirlər. Yəni onu biz bir neçə dəfə qeyd etmişəm. Həmişə də qeyd edirəm ki, Azərbaycan reallığında bir il hamilə qalmayan adam sırf nevroz formalaşır həmin qadınlarda. Çünki ətrafdan çox baskılar olur. Heç özlərinin, oğlanlarının problemlərini bilməyənlər də ailədə bu qadınlara bir baskı eləyirlər ki, niyə olmadı, nədən olmadı. Bu da xəstələrdə ciddi bir nevrozun formalaşmasına səbəb olur. Həmin nevroz da bu xəstələrin hər ay o bəlli bir dövrdə də ki, yenidən bu oldu vaxtlarda ciddi bir problemlər yaşanır və bunlarda narahatçılıqlar əmələ gəlir. Əlbəttə ki, baxırsan ki, bir kurs, iki kurs müalicə edirsən, xəstələrdə bu hamiləlik alınır. Və hamiləlik dövründə də əlbəttə ki, biz o hamilə gəlinlərə bir dayaq olmalıyıq. Çünki onlarda bir hormonlar, bir dəyişikliklər müşahidə olunur. Bəzən onlarda əsəbilik, gərginlik, özlərindən asılı olmadan yuxusuzluq, narahatçılıq olur. Və bu da əlbəttə ki, onun bətnindəki olan dölə bir mənfi təsirini göstərməyə bilməz. Ona görə əlbəttə ki, bu mənfi təsir göstərə bilir. Bəzən hətta xəstələrdə, xəstə deməyim, hamilələrdə onların hamiləliyin vaxtından pozulmasına qədər gətirib çıxara bilir gərginlik, həddən artıq gərginlik. Ona görə hər bir ailədə olan xüsusilə də ki birinci hamiləlikdə biz gəlinlərimizə, qızlarımıza xüsusi bir dayaq olmalıyıq. Yəni ki, bunların, yəni deməsinlər ki, ay gəldi, tez belə oldu. Yəni onlara dayaq olmalıyıq ki, onların bu hormonal dəyişiklik dövründə bir onlara dayaq olaq ki, gələcək dölün normal bir sağlam dünyaya gətirdiyi uşağa görə. Antidepresant, yəni əsəb üçün, məsəl üçün biz indi gördüyümüz Varda, Karvalol, Valerianka və bir çox dərmanlar. Yəni bunlar əslində keçici bir panik atakın qarşısını alma, həyəcanın qarşısını alır. Səbir. Amma hamilə xanımlar bundan tez seçə bilər mi? Baxın, o dediyiniz dərmanların, adını çəkdiyiniz dərmanlardan istifadə edə bilərlər. Amma xüsusi bir antidepresantlar var ki, əlbəttə ki, hamiləlik dövründə onları qəbul etmək olmaz. Ona görə xüsusi bir panik atakı olan qadınlarımız ginekoloqa müraciət edən zaman planlı bir formada planlaşmış hamiləlik etməlidirlər ki, bu hamiləlikdən öncə nevroloqları ilə bərabər, ginekoloqları ilə bərabər bir belə deyək, hazırlıq mərhələsi keçməlidirlər ki, əlbəttə ki, hər bir dərmanı hamiləlik dövrü qəbul etmək olmaz. Deməli, biz buradan bu sualları niyə veririk? Çünki istər redaksiyamıza, istər də ki, həkimlərdə çox verilən suallardır və sizi maarifləndirirlər. Elə bilir ki, tam pulsuz sizə konsultasiyaya keçirilir. Amma Allah bütün ailələrə evlad nəsib eləsin. Amin. Bəzən bəylər düşünürlər ki, yox, əgər mənim xanımım uşaq olmursa, bu yalnız xanımın problemidir. Onu bəylər düşünürlər, problemi... bəylərin ailələri düşünür. Bəylər də çox vaxt düşünür də, deyirlər, mən kişi, indi biz sizə, mənəm demək var da özdə. Amma doktor, bəzən elə hallar gətirir ki, bəylə xanım gedirlər, əl-ələ verirlər, bəylər sizin yanınıza gəlir, xanımlar misal üçün Olcay Turgutun yanına gəlir, aylarla müayinə olurlar, müalicə olurlar, amma yenə də evlad sahibi olmurlar. Yəni, bundan başqa nə etməlidirlər ki, onlar bir nəsil davamçılarına olsun. Yəni, çünki bəzən insanlar doğrudan da tam belə düşürlər həvəsdən, deyirlər ki, Allah deməli bizə qismət eləməyib bunu. Məsələ burasındadır ki, əgər bizə klinikaya müraciət eləyiblərsə, çünki EG Hospital böyük bir camiyədir. Burada müxtəlif ixtisas sahibli həkimlər formalaşıb və var. Adətən belə bir rayon yerlərindən və WhatsApp üzərindən, Instagram üzərindən müraciət edirlər ki, doktor, bizim dəqiq diaqnoz qoyan yoxdur, bütün müayinələrdən keçmişik, amma övladımız olmur. Və adını qoyulur idiabatik sonsuzluq. İdiabatik sonsuzluq, yəni mənşəyi məlum olmayan sonsuzluqdur, amma ümumi bu sonsuzluğun 10%-ni təşkil edir, yəni ümumi sonsuzluq. Amma əfsar olsun ki, Bakıda mən həmişə əlimə fürsət düşdükcə, həm Instagram üzərindən, həm YouTube səhifəm üzərindən, həm televiziyadan söyləyirəm ki, bu problemlərlə kişi
androloqlar məşğul olmalıdır. Çünki günü bu gündə canlı verilişdi, səhər işə gəlmişəm və bizim ciddi nəticələrimiz var, bunları da paylaşırıq. Çünki ümumiyyətlə sıfır olan hüceyrələr, insanlar var ki, hansı ki gəlirlər, əməliyyatlarla qurtulublar, tək-tək hüceyrələr tapılanlar da var. Sonradan ekstrakorporal olacaq doktor tərəfindən olunur mayalanmalar. Yəni, bu işlə ciddi şəkildə məşğul olan bir mütəxəssis kimi sizə səslənirəm, söyləyirəm ki, bu ginekoloji, ginekoloqların, androloqlara yazdığı təyinatları qəbul, androloq deyirəm, kişilərə yazdığı təyinatları qəbul etməyin və bunu kəskin şəkildə söyləyirəm. Məsələn, elə xırda bir problem ola bilər ki, sizə bu adı qoyulur, mənşəyi məlum olmayan heç bir problem yoxdur. Məsələn, heç bir ginekoloq bu günləri DNR fragmentasiya zədələnməsini hesablamır. Hər bir oğlanın, atanın gələcək övladına daşıdığı bir yaddaş kodu var. Bu da hüceyrənin başçıq hissəsində yerləşir, amma bunu yoxlamırlar və söylənilir ki, əgər say normaldırsa, faiz normaldırsa, əsəndə problem yoxdur, övlad olmalıdır. Başlayır ginekoloqlar qadınlara estrogenləri yükləməyə, əlavə kökəlmələr, ailə qurduqdan sonra. Ona görə də androloq, ginekoloq işə həmişə paralel aparılmalıdır. Əgər paralel aparılarsa, onda bu qədər uzun sürmür. 4-5 ay maksimum biz sonsuzluğun diaqnozunu və yekunlaşdırmağa qərar verilir. Ya təbii yolla olacaq, ya inseminasiya olacaq, ya da ekstrakorporal mayalanma. Yəni, bunlar artıq qəbul olunur. Yəni, hər kəs savadlı ola bilməzdir, yəni, hər kəs birdən-birə tibbi dili bilə bilməz. Amma bizim bölgələrdə yaşayan bəzi bəylərimiz, xanımlarımız bəzən sıfır dərəcə deyəndə bu sıfır sözü onları çox çaşbaş salır ki, əgər məndə sıfırdırsa, bu necə olacaq? Amma biz ona baş salırıq ki, burada əməliyyatlar var ki, sansı ki, əməliyyat nəticə hüceyrənin belə özündən, yəni ki, loru dilinə baş salırıq ki, bu saçın belə soğancığı var, yəni bunun hüceyrəsi var. Yəni, siz düşünməyin ki, əgər bu ifraz olunmursa, bu qurumuş deməkdir, xeyl. Ona görə də bunu həkimlər tibbi yollan, bu evladlar sırf sizin evladınız olacaq. Başqa şeylər düşünməyin ki, ay bu nə təhər olur, necə olur, yəni çox tərəddüd edirlər. Məndən də soruşanlar var. Buyurun, doktor, buyurun. Bugünkü gün Azərbaycan gəncinin ən uçuruma aparan bir şey, biz bu infeksiyon, orogenital infeksiyon xəstəliklərə, yoluxanlara heç bir müayinə olunmadan antibiotiklərin qəbuludur. Bəli, bunu aptekdən al, antibiotiklər dünyanın hər bir yerində bir müəyyən bir sərhəd çərçivəsində verilir və reçept təyin məcbur şəkildə istifadə olunur. Hələ bizdə, inşallah bizdə də olacaq. Və bu antibiotiklərin qəbulu və pasiyentlərdə ifrazat gəlmirsə, demək, mən infeksiyadan qurtuldum. Yəni, bu anlama gəlir. Və o infeksiyalar əslində müalicə olunmur. Sadəcə olaraq inkubasiya dövrü, yəni yoluxma dövrü kəsilir, bitir və o həmin ifrazat gəlmir. Və qalxan yolla, məsələn, pasiyent gəlir ki, söylür ki, məndə ola bilməzdir, problem olsun. Ola bilməzdir, mənim uşağım olmasın. Yəni, kişi deyir də, yəni, qadını göndər. İnanmamağa da əsas var, çünki mentalitet olaraq ailə qurulmuşa qədər kişi orada, burada, Rusiyada filan, nəsə də deyək də, təsadüfi bir öz hamiləliyini eşidir kimdənsə və onu əsas gətirir ki, mənim qulağıma da mənim deyir ki, ay doktor, mən deyə bilmirəm evdə, mənim bir hamiləliyim olub filan vaxtı nəmdə. Deyə bilmirəm, amma məsələ nədir? Həmin bu təsadüfi cinsi əlaqələrdən yoluxmuş olan infeksiyalar, həmin o propqalar deyək, toxum kanalının keçiriciliyini pozur. Hüceyrə varızdır, amma çölə çıxa bilmir. Buna obstruktiv azospermiya, azospermiya deyir. Yəni, bu halda biz onu müalicənin böyük bir fizioterapiya şöbəmizdə var. Yəni, bu kimi diaqnozlarla bəs qədər pasiyentlərimiz var ki, lap təbii yolla da övladları olub, yəni problem yoxdur. Bax belə, doktorumuzun nömrəsini bilirsiniz, zəng vura bilərsiniz, amma bizim görən boydan zəngimiz var. Hər vaxtınız xeyir olsun. Salam Tarix müəllim. Necə say Kərim müəllim, nətərsiz? Sağ olun, nətərsiz. Var olun, sizlər bizə baxanda nətər olacaq, sas kimi. Mən, Tarix bəy, mən sizi çox istəyirəm. Var olun, qurban olaram. Sağlığı versin. Çox sağ olun. Mən Tümhan müəllimdir, Azu xanımı görəndə, mən elə bir, hər onları görəndə bir 10 il zavallaşdım. Bay, onda da hər həftə çağırırsam, lap cavan subay olarsan, təzdən evləndirərik səni. Yo, mən Tümhan bəylə, Arzu xanıma böyük hörmətim var. Çox sağ olun, çox sağ olun. Bizim gözəl Qarabağlımızdır. Mən o xanıma böyük hörmətim var, ailəlikdə. Sağ olun, var olun. Biz onu çox sevirik. Çox sağ olun. Bir də mən ən çox sevdiyim insan Elnarə Abdullayevadır. Valla o oxuyanda mən qorxuram, nə mənə qalqanı deyilmə,
Mən də illəri oxuyanda ağlayıram. Canımdır mənim. O çox istəyirəm sənətkarımızdır. Allah hamd olsun. O oxuyandan mən qorxuram. Qorxma. O ölüm deməkdir. Qorxma. Mən o xanıma çox sevirəm. Mən də çox sevirəm. Amma qorxma. Qurban olaram. Əsər deyim. Başda oynayın. Gözlə. Arada ağladır. Sonra da güldürür. Mən onu öpürəm. Aləlikdə. Canımsız. Mənim 4 bacım var. Olsun 5-ci bacı. Can. Qurban olaram. Bana böyle hürmetim var. Çok güzel hanımdır. Onun o güler yüzü insanlara ömür verdi. Çok sağ olun. Kerim Bey, ne sözünüz, ne tapşırığınız? Ben Fırhan'ı da çok istedim. Ne deyir? Fırhan'ı da çok istedim. Ben de sizi çok istedim. Fırhan Bey'imi de çok istedim. Ben de o anam hansı da okudu. Ben 12-13 yılda anamı istedim. Allah rahmet eylesin. 15 yılda anasını itirip. Allah rəhmət eləsin, gəl gəl. Allah sizə ömür versin, Kərim bəy, var olun. Valla, mən çox sevinirəm ki, bizim xalqımız doğrudan da zərgərin zərgər bilər deyirlər. Doğrudan da, olur da elə efir ki, biz, mənim redaktorum qulağıma deyir ki, mən yalan deməyim, de zəng gəlmirsə, mən də yalancı zənglərə çox qoşmaram. Və doğrudan da xalq sevirsə, bu sevgini valla pulla almamışsınız. Mən buna həmişə deyirəm, bəli, ki bu həqiqətən də, bu sevgi, bu məhəbbət, bu doğbalıq. Sən çox demək gözə gəlirsin. İndi yoldaşı sabah da bir mesaj yazacaqlar. Bugün şəkil atacaqlar. Haradadır ya, ara gedir. Az qıskanır, gedir, şəkimə gedir. Daha ürək ağrısına salıb kişini daib. Yəni, geçən dəfə bir yerdə toydaydım. Deyirəm ki, bunu, ay Allah, sən verdiyin bu hörməti, bu sevgini çox görmə. Yəni, həqiqətən də sözün əsr mənasında bunu pulla, qızılla, varla, dövlətlə almaq mümkün deyil. Aslında bu sualı sən verə bilərəm. Çünki səmiyyətimiz var, səni çox istəyirəm, ailəvi hörmətim var. Nə istəsən verə bilərsən. O məsələdə o bildin də o xanım kimdir də, bu Zaur Baxşəliyevin verişində olan. Əlbəttə. Heç rastlaşdırma oyuna bu söhbətlərdən sonra. Yox. Haradasa məclisdə, minnədəsə, yəni heç deyir, heç gördün mü onu deyir, bir baxdın mı ona bir deyir. Tolik, bax, sən mənə dedin səmimi, mən də sənə səmimi bir etiraf edeyim, cavab verim ki, inan Allaha ki, bax, bugün mən bura gəlsəydim ki, o sənin verilişindədir, mən heç ona bir üzə vermədən yenə bax burada oturacaqdım. Yəni, mənim üçün onun heç bir mənası yoxdur. Yəni, sən nə anlamadın? Yəni, mənim üçün heç maraqlı deyil. Bu məqsəd nə idi? Çünki mən inanmıram ki, sənin yoldaşın, sən bu sevgidən qurulan ailə, sənə düz edirsən, inanmırsan. Bu günlə boydu uşaqlar var, bu ayrılmaqsa, bu boş şey. Sən üçün bir damcı ürəyində qara bir şey qaldı mı, bir çıqqılı da olsa? Yox, yox. Heç əvvəlindən də yox idi. Düzdür, indi belə yüngülvari bir küsüşmüşdük. Amma yox, heç nə yoxdur. Sözün əsr mənasında. Sonra sən qulağına deyərəm. Sən var yazmağa. Sonra sən qulağına deyəcəm. Yadıma sal deyəcəm sənə. Ona görə də mən demək istəyirəm ki, efirdən gördüyünüz bir çox müğənnilər sizin gördüyünüz kimi deyirlər. Bura əslində biz televiziya olaraq çağırılmamış qonaqlarıq. Bəzən biz otururuq, efirdə görürük, bax, mən bu günləri səhər bura gələndə mənə 3 dənə saytdan cürə-bəcür yerlərinə zəng vurdular, bir məsələ ilə bağlı soruşdular. Mən bircə onu demək istədim ki, Allah hər kəsin ürəyinə görə versin. Amma çox xahiş edirəm, məndən illərlə çox televiziyada olan aparıcılar var, mən də prodüser kimi öz sözümü demiş prodüserlardanım. Amma gəlin bir günlük veriliş üçün kimisə ərə verib, kiməsə ev bağışlamaq, kiməsə maşın bağışlamaq, hədiyə gətirmək, kiminsə nə bilim, hədiyələr bağışladılar, nə neynədilər. Valla, mən aparıcılar bilirəm ki, onlar bir yerə konsertə gediblər, amma axşamı qayıtmayıblar. Və səhər onlar qayıdanda altlarında onların qət təzə maşınları olub. Niyə veriblər onların maşınları, heç onları demirəm. Onlar da cəsarət tapıb bunu efirlərində deyə bilməzlər. Amma gəlin bugünkü günü tamaşaçıları avam yerinə qoymayaq. İnsanlar bugün hər şey, bugün hər bir müğənninin Instagram səhifəsində bilirlər. Bugün müğənnilər çox əl çatandılar. Əvvəl bir dənə televiziya vardı. Maşallah, ölkəmiz günü-gündən inkişaf edir, demokrasiyadır. Amma hər şey öz əndazəsində mənim də səhvlərim olub. Amma mən əlimi vicdanımın üstünə qoya bilərəm ki, heç bir müğənniyə burada günü belə bilmədən verməmişəm, soruşmuşam kim göndərib. Mən uşaq döyürəm, oyuncaq döyürəm, kim məsələ, veriblər, gül bilirəm, gətirib vermişəm, deyirəm, mən bilirəm, ha, kimdir, ala, sən demirsən, adını özü. Amma gəlin bir günlük saytlar nəsə yazacaqlar, insanlar televiziya qarşısında oturan mənim saf xalqım var, bu bölgələrdə oturan, bunları anlatmayaq da. Və mən bilirəm ki, kim nədir, qurban olun, biraz olmaz da, amma gəl bir sənə təzə klifini, Arzu, nə bilir? Bax, bir şey deyim, bu təzə klif başını bura geçsin. Təzə klipi? Yox. O, bursa başına, mənim nəyimə lazım? Bir kişi oturub burada,
Ki mən bilmirəm ki, bu ilə kimindir münasibət eləmək istəyir ki, əs. Toylara çüşsünlər, istifadə eləmək istəyirlər bugün bəzi. Amma Pünhan da ağıllıdır. Pünhan'a baxdır özün belə avam göstərir. Bunun yarısı yerdə deyir. O quyruğun hələ verməz. Mən bir dənə söz demək istəyirəm, icazə versiydin. O, keçən dəfə bir söz dedin, efirdə burada. Mən baxdım ona, Instagramda paylaşmışdın. Hansısa tədbirdir, ona dəvət eləyirlər. Mən gedəndə gedirəm, getmirəm, vaxtım olmadı. Toyda zatda olum, yorğunum. Orada müğənnilər çıxır, səhnədə gəlirlər, axranalar, qaytarır dala. Valla mən utandım. Bir özlüyümdə biraz şey elədim ki, yəni, nətər, yəni, bu xalq səni sevir, bu xalq sənə dəyər verir. Sən ora aparırlar ki, sən orada cəmaatın qarşısında oxuyasan. Onlar da gəlib sənə şikayət götürməyə. Sən onlara görə sevilib bu yerə gəlmisən də. Amma bəzi jurnalistlər də lazım olmayan şeyləri jurnalist deyirlər. Mənə Pərviz bir video göstərdik. Səhnədən düşür, qaşır, gedir bir qız, balaca qızcığazı qucaqlayır. Onu paylaşmamışlar. Başqa şeylər. Doğrudan da biz bugün millətimiz üçün işləyirik. Valla məni bugünə gəlir. Sosial şəbəkədə nə qədər söyən olub ha məni. Nə olar ki? Məni bax MTV-də tanıyan İranda var. İranda məni görsən nə olar? Heç kim yolda görüb məni söyməyib. Valla da söyməyib. Bizi biz eləyən bu cəmaat. Bizi biz eləyən bu xalqdır. İranda mən Allah haqqı o qədər məni orada qucaqladılar beləncində özüm nəfəs ala bilmirdim. Amma yenə də mən ona dözürəm. Ki, niyə? Yəni, salıb sənin qolunun arasında yəni, biri çox var TikTokda. İstədiklərindən yenə də mən yəni təşəkkür eləyirəm millətimizə. Valla bu sevgini qazanmış. Mən valla nə bilim. Allah haqqı o dağdan elə indirər Allah səni. Ay sağ olun. Bəli. Deyir o, qalxanda mehribandır, düşəndə nə yamandır. Yəni oradan elə indirər səni. Heç səni bir nəfər də sevmir. Çox sağ ol, Pürhan. Bax, sən ki onu çox, yəni gəncsən, cavansan. Sən onu artıq dərk edirsən, bilirsən. Pürhan çox gəncdir. 25 yaş yana elə bir böyük yaş deyil. Amma qoca kişilər oxşurur. Qocalı bir Pürhan. Qocalı bir Pürhan. Yaman, yaman, yaman. Həqiqətən. Hələ belə bu yerə gəlib çıxmamışam. Polik, həqiqətən də. Əziyyət çəkmişəm. Allah qıza deyərəm, indi durub bura gəlsin. Uza orada. Zahur səni aldara bilmədi. Mən indi o qıza verir, qoltuğuma salaram, deyirəm, apar onu Şamaxıya. Qoy görsünlər o dünya. Mən deyirlər, Pürhan böyle qoza. Amma yaşım, mənim 25-də. Prosta o ki ağır yüklər var ki, o mən daşıyıram mən. Hər şey mənim boynumadır. Hər şey mən sən də elə də. Düz atam. Düz həyat yani, bizi qocaldı. Hə. Var ol. Aynen. Amma Allah sənə gözəl valideynlər bəxş edir. Bu gün tənmiş qismət. Belə səni böyüdüblər. Mən Pünhanın bir dənə şeyinə görə xətrini çox istəyirəm. O qədər çox sağ ol deməyə. Yeri gəlində biz indi dəvət edirik. Amma vaxt var idi ki, efirlərə Pünhanı dəvət eləmirdilər. Mən yığdım bir iki dənə efirdə də çağırdım onu. Özüm ha. Pünhanı heç vaxt heç kimi yığmır. Sonra efirdən sonra yığdı ki, çox sağ ol. Pünhan, bilirsən necədir? Yəni ki, bu insan onsuz da sevilir də. Sən bunun qabağını ala bilir. Ha çağırma bunu efirlərə. Onsuz da xalqını sevir, çağırır. Burada Rusiyanın ucqar şəhərlərinə gedir. Mən Rusiyanın arasında. Dəfələrlə çox sağ ol deməsən niyə? Çünki Tolik çox təmənnasız bir oğlandı, təmənnasız bir dostu. Təmənnasız bir aparıcıdır. Amma Moskvadan düşüb reisdə ad günümə gəlmişdi. Bilirsən, samolyotdan düşüb ad günümə. Yaxşı da az tərəfini. Yox, bir dənə görürəm. Sən elə insansan ki, özün nə tərsən eləsən. Özün ol səndə, yəni özün ol. Özün ol da özün, öpürəm. Arzu, yeni mahnı kimdir bəstəkarı? Yeni mahnın doğrudan da ki, bugünləri hələ ilk dəfə nə YouTube-da var? Yoxdur. Heç yanda yoxdur, ilk dəfə tarixin bir günündə olacaq inşallah. Klip çəkəndə bir yüngülvari bir görüntüdür, yəni elə bir böyük, yəni görüntüdür. Ancaq elə də belə, yəni cımızla bir şeydir. Ay ürəyim. Yox, hardasan ay ürəyim. Hardasan ay ürəyim. Və qoy icazə verir. Misala deyirsən bunu, hardasan ay ürəyim. Elə harda olacaq, elə bütün gün mənim yanımdadır. Deməli, mahnının bəstəkarı bizim dostumuz Lənkərandan Rəhim Hüseynova məxsusdur. Sözləri də Rəhimin oğlu Röyal Həşriyə aiddir. Maşallah, ata bəstələyir, oğul da yazır. Yox. Buyurun, ilk dəfə olaraq... Oğul yazır sözlərini. Oğul yazır, ata aranjman edir. Ata oxuyur, həm də... Hə, o da oxuyur bu mahnını. Həm də yazır. Buyursun, Arzu xanımı sevənlər üçün ilk dəfə olaraq həm biri balaca bir video rolik kimi hazırlayıblar, həm də ki mahnını ilk dəfə bizə təqdim edirlər. Buyurun. Soruşmadın necə sən ay ürəyim, bəlkə də çətindəsən, darda sən ay ürəyim. Bir dəfə soruşmadın necə sən ay ürəyim, bəlkə də çətindəsən, darda sən ay ürəyim.
Coşmadım necə sana yüreğim. Bəlkə də çətindəsən, dar da sana yüreğim. Sözleri çok biri yatta kalandı. Nice sen soruşmursan. Harda sana yüreğim. Belki de dardasın. Mahnının aranjmanı için ben İsmail kardeşime de teşekkür edeyim. Eliyim. Son vaxtlar güzel nəğmələrin. Hit nəğmələrin aranjmançısı çox istedadlıdır İsmail. Salamlayıram ona və əziyyət çəkən Bayram qardaşıma, sonra bizim Raminə mən dərin təşəkkürümü bildirirəm və bu gözəl görürsən qəşəng şirin bir şey də çəkiblər. Elə İsmailin yanında çəkilibdi. Ravin Əliyevə mən təşəkkürümü bildirirəm. Təşəkkür edirəm əziyyəti olan hər kəsdən, amma ucardan bizə baxırlar. Hər vaxtınız xeyir olsun. Salam Tolik müəllim, hər vaxtınız. Salam, hər vaxtınız xeyir olsun müəllim. Necəsiz? Çox sağ olun Tolik müəllim. Mən uzaqlarımın 65 min əhalisi adından sizə bütün hərbiçilərə Allah can sağlığı versin. Allah sizi var versin Ayaz bəy. Bugünkü qonaqlarımı çox sevirəm. Günhan müəllimə, Arzu xanımı. Var olun. Çox sizdən də razıyıq ki, belə qonaqlar çağırırsınız. Var olun. Ayaz bəy, siz də hərbiçisiniz. Biz bütün hərbiçilərimizlə, zabitlərimizlə qürur duyuruq həmişə. Allah sizləri var eləsin. Ali Baş komandanımıza güvənərək böyük ordumuz var və siz də ordu sıralarındasınız və bu günləri biz hər birimiz Qarabağlı olmuşuq və Qarabağlı olmağımızdan da biz fəxr edirik. Bütün dünya bizim bu zəfərimizlə danışır. Ona görə Allah başda bizim şəhidlərimiz olmaqla qazilərimizə can sağlığı versin, şəhidlərimizə rəhmət eləsin, ordumuzu, zabitlərimizi, əskərimizi qorusun inşallah. Amin, amin Tolik müəllim, çox sağ olun. Var olun. Tolik müəllim, Günhan müəllimə bir can sual verə bilərəm. Təbii ki, verin, buyurun. Günhan müəllimə mən xahiş edirəm, bu yaxın vaxtlarda oğluma toy edəcəm, Ucarayon Çiğni kəndində. Aha. Mən oğlunun toyunda iştirak edə bilər. Valla, onu mən yalan deyərəm. 050-700-07-27-yə zəng vurun. Səni səsən buzu kəsim, ay Günhan müəllim. Gələsən. Danışarıq inşallah.
Baxın, müəllim, düzün deyim sizə, Ayaz bəy. Mən müğənniləri bəzən niyə qınamıram? Ucar burada ən azı 3 saatlik yoldur. Həm özü Pünhanın bu dəqiqə toylarının basabas vaxtı. Valla yalan deyər birdən sizə. Amma mən belə bir şey eləyə bilərəm. Nə? Əgər gələ bilsə, gələ bilər. Bilməsə, nə bilim, bəlkə Pünhanı bir video çəkərik, oğlumuzun adını deyərik, onu təbrik edərik orada. Çünki mən bilmirəm ki, bəzən efirdən yalancı çıxmamaq şərtinin müğənniləri belə çıxılmaz vəziyyətə qoyursa olardı. Bəli, amma inşallah danışarıq sizinlə, Ayaz bəy. Mən əslində dürüst olun, biz deyə, sizin işlərimiz var, Moskvada olursa olur. Burada bəda etən deyərsiniz, gedməzsiniz, sonra çıxarlar deyəcək, söz verdi, gəlmədi. İnan Allaha, Allah hər zaman xalqımıza, cəmatımıza gözəl günlər nəsib eləsin, qismət eləsin. Yəni, bizə, biz Azərbaycanlara elə bu yaraşır da, toylu, düğünlü, gözəl günlər. Mən hər zaman deyirəm ki, qoy hər bir ata, hər bir ana evlat toyunu, bala toyunu doya-doya yaşasın, doya-doya datsın. Yeganə xanım kimi hələ də yaşayır o anları, hələ də yaşayır onları. Və, Tolik, inan Allaha ki, düzü bir tikə çörəkdir, da indi biz cəmatımız sağ olsun, dəvət eləyirlər, gedirik. İnan Allaha, indi Pünhan da bilir, yəni bu yolları gedib gələn musiqiçilər, oxuyanlar bilir ki, bu yolları gedib gəlmək nə cür əziyyətdir? Bilirəm. Amma icazə verin, sponsorlarımız haqqında danışım. Ona görə ki, bizim sponsorlarımızın məlumatını verməliyəm. Mən 10 illik təcrübəsi olan Dövlət Plastik və Rekonstruktiv Cərrahiyyə Klinikasının peşəkar plastik cərrahi həkimi olan Şəbnəm xanım Əliyev haqqında danışmaq istəyirəm ki, biləsiniz ki, Şəbnəm xanım Əliyev bir çox məşhurlarımızın əməliyyatını icra edib. Hətta mənim özümün də 6 saata yaxın əməliyyatım olub. Şükür Allah, razıyam. Amma xanımlar var ki, tərəddüd edirlər bəzi əməliyyatlardan. Biləsiniz ki, təcrübəsi olan həkimlərdə istər liposakşın əməliyyatı, istər lipofilling və bir çox əməliyyatlar var ki, bunları gedmək üçün araşdırmaq lazımdır. Görünən baxa nə belə ki, Şəbnəm xanım illərlə bu sahədədir və bu günləri doğrudan da ki, peşəkarlığı ilə ilk beşlikdə adı hallanır. Sizin də əgər belə bir artıq çəkdən əziyyət çəkirsinizsə, heç problem etmədən liposakşın əməliyyatı eləyə bilərsiniz. Qarın sallanmalarını isə abdominoplastika yolu ilə aradan götürürsünüz. Bir çox xanımlarda süd vəzlərinin kiçik əməliyyatlarında ehtiyat edirlər, heç bir ehtiyat etməyin. Gedin, birincisi ilk yoxlanışlar, yanına gedib konsultasiya alın, tam pulsuzdur. Gedirsiniz, baxacaq ki, əgər sizin bədənimizdə doğrudan da bu əməliyyatlara ehtiyac varsa, onu eləyəcək. Yoxsa deyəcək, lazım deyil və əmin olun ki, çox da razı qalacaqsınız. Bundan əvvəl Şəbnəm xanım Əliyeva lipofilling, buxaq və qol gərmə əməliyyatları, pişiktamiya, sinə böyütmə və kiçiltmə əməliyyatları, popoplastika, bütün əməliyyatları peşəkarcasına həyata keçirir və sinə kiçiltmə əməliyyatlarını 20% endirim var. Siz də zəng vurun 050-317-0770 nömrəsində inşallah sizin də bədən şəkilləndirmədə istədiyiniz bədən şəkilləndirmədə o alacaqsınız və gözəl həyatınızda davam edəcəksiniz. Mən istəyirəm 10 ildən artırdır ki, Azərbaycanda fəaliyyət göstərən və Ege Hospitalında qəbullarını eləyir və əmin olun ki, Ege Hospitalının bütün həkimləri demək olar ki, peşəkardır və Olcay Turgut uzman doktorumuz, mama ginekologumuzdur və bütün ginekoloji əməliyyatları icra edir. Açıq və necə deyimsə, qapalı əməliyyatları. Bundan əlavə illərlə uşaq xəstəliyində yaşayanlar, 5 il, 10 il, 15 il, 18 il, əgər xanımlarda bir problem varsa, gedirsiniz doktorumuzun yanına, ilk öncə sizi müayinə edir və ekstra karpanal müalicə, dərman daxil 2800 manatdır. İnşallah sizin də evinizdən körpə səsi gələcək, çünki doktorumuz uzman dərəcəli doktorumuzdur və bu işlərdə demək olar ki, Bakıda bu, necə deyim, laborator işlərdə 5 həkimdən demək olar ki, birincisidir. 055-462-01-71 nömrəsindən zəng vura bilərsiniz. Mən istəyirəm elə bizim Elnur doktorumuzdan danışım, çünki Elnur doktorumuz biləsiniz ki, peşəkarlığı ilə 12 ildə Azərbaycanda urologiya və andrologiya sayəsində seçilən doktorumuzdur və ən azından doktorumuz yeni aparatlar var ki, bunlar ilk öncə elə doktorumuz gedir xarici ölkələrdə bunların monitoringi keçirilir. Doktorumuz orada başqa bir yeni aparatları necə deyim, öyrənir, qavrayır və Azərbaycana gətirir. Əgər siz də sonsuzluqdan əziyyət çəkirsinizsə, bəylər, prostat vəzi xəstəliklərindən əziyyət çəkirsiniz, cinsi yolla keçən infeksiyalar, bilin ki, bu hər bir yolla keçə bilər. Xanımlar, əsasda ki, paltaryuyan maşını evdə, qapının ağzında, hamamda olan o paspaslar onları atıb, ondan sonra ax paltarları, uşaqların alt paltarlarını heç vaxt yumuyun orada. Çünki ən böyük infeksiya bəylərdə oradan keçirlər, xanımlara da. Ona görə də mütləq də ki, istər yeni yetmiş uşaqlarımız olsun, istər böyük vaxtı ki, ildə bir dəfə də olsa Elnur doktorumuzun yanına gedin, bu yoxlanış mütləq olmalıdır. Bundan əlavə, əgər sizdə
sıfır derece, başka bir hekim deyip ki kardeş bankışları, sıfır dereceli sende sperma, ona göre de uşaq alınmayacak. Bu günleri tipimiz o kadar inkişaf edip ki, ameliyat sayesinde sizden o lazım olan hücreler götürür ve siz ata olabileceksiniz. Bundan alavı urolog, endrolog Elnur Hüseyinov, patientlerde penil implantların koyulması ameliyatları tam peşekarcasını hayata geçirdir. Əlaqa nömrəsi 050-452-9752 nömrəsi, zəng vurub bütün məlumatı alabilirsiniz. Biz reklamlara bağlanırız, reklamlardan sonra buradayız. Yeganə Rəşidovanın baş sponsorluğu, Medab Klinikasının xüsusi sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, plastik estetik cərrah Şəbnəm Əliyeva, sonsuzluq uzmanı Olcay Turqut, qüsursuz nitq və psixologiya mərkəzi, uroloq-androloq Elnur Hüseynov, aid xaricdə təhsil mərkəzinin sponsorluğu ilə tarixin bir günü verilişi davam edir. Toylar kismet edersin, sen de gelip bak. Amin. Bu mahnını okuyasın. O ne gün olsun sen toyuva gelin. Amin, sen toyuva gelin. Valla ben sen açıklama vereyim bir dene sana. Ben, bir defa eylemişim ben. Yeni de eyleyeceğim. İnşallah. Ama Allah herkesin batısını hoşbakt edersin. Benim de bacım birazdan öyle bir ki, indi düz de öyle bir şey yoktu ama Fatime'nin birazdan Allah koysa
toyu olmayı, o da onu da kapsa döyüleceği. O kadar heyecanlandıram. Dilem Ayallah, ben özdeki ben Fatime bacımı bilirsiniz de. Anası da dünyasını değişip analığım atası da, ona göre onun benden başka hiç kimi yoktu. Herden o kıta böyle şey olurum. Dilem ki Allah bana da kismet edecek. Düzdü halaları, birbirleri, dayları var ama onun benden başka hiç kimi yoktu. Ne onu öyle toylayacağım ki belkemdeki o onu hissedememeldi. Allah kuysun Allah'ın izniyle gelip bizde Allah onun bahtını açık eylesin. Amin, amin. Allah hoşbeht eylesin Tolik. Allah seni de onun yanına, amin. Onun Allah seni ileyle görebilsin. Öğretime o kadar oturam erden birden de dostlarımızla nazile seferliğe yığıram ya da ise inanda. Dilem bu nece olur, bu kız için ilişki gelende nece olur. Çok isterdim ki atağım anası olsun onun yanında. Fatime Allah sen inşallah hoşbeht eylesin. Allah bütün bacıları hoşbeht eylesinler. Amin. Çünkü ben Yegane Hanım'da bunu gördüm son defa ki kız ne kadar da Yegane Hanım'ın kızı hekimdi. Ankara'da işleyir, sevip, sevilip aile grup ama sonunda atasının o mahnını oynayandı, bir yerde rəqs ediyendi. Ben en çok doktorumuzun gözyaşlarını gördüm. Yegane Hanım'ın kardeşi öz kızını kucaklayıp o kadar ağladı. Allah bütün atalara öz kızlarının hoş gününü görmeyi nasip eylesin. Çünkü kızlarımız ərə gedəndə heç bir xanım istəməz ki, onların həyatı puç olsun, həyatı dağılsın. Hər bir qız gəlinlik paltarı giymək arzusunda bu həyata doğulur. Hər bir ata istəyir qapısında vağzalı çalınsın. Allah bütün xalqımıza yalnız xoş günlər nəsib eləsin. Amin. Allah bir daha xalqımıza müharibələr qismət eləməsin. Çünki o qədər bizim ürəkləri, arzuları ürəklərində qalan igid oğlanlarımız bu dünyadan köçdü. Onların anası onlara toy eləyə bilmədi. Nə bilim. Ona görə də İnşallah yaxşı analar var ki, duyğulandırdım mən. Ay Pülhan, nə deyim sənə? Allah sənin ürəyə və görə versin. Çoxdan deyiş, ağlamaq efirdi, ağlamırdım ama duyğulandırdım. Şəhid analarımız var ki, bəli. Onların da özün evlatlar var. Mənə deyirlər ki, və səni orada görmək istəyir. Mən gücüm çatandan gedib orada iştirak eləyirəm həqiqətən də. Yəni borcumuz. Allah o analara səbir versin. Amin. Allah amin, Taala onlara necə deyim pis göstərməsin. Amin. Amin. Ümumiyyətlə bilirsən necədir Tolik? Qız evladı istər bacı olsun, bala olsun. Qız evladı Allahın bir əmanətidir. Doğrudan ha elədir. Əmanətdir. Çünki neçə il, 18 il, 20 il, 22 valideyn onu bəsləyir, boya başa çatdırır, sonra götürürsən onu. Ay Allah, Ağdadaş müəllim qızı necə qucaqlamışdı. Mən o Nurinin o mahnısı var, qızın mahnısı. Onu qoyduq orada, sordu doktor. Oynayanda mən gördüm, ay Allah, hələ Yeganə xanımın anası gəlib hamımıza göz aydınlığı verməyi, məni öptü, əllərini öptüm onları da. Yaşlı insanlar axı bir sevindi, nəvə toydu da. Hamıya gəldiyi ki, çox sağ olun, gəldiniz. Belə bilsin ki, Allah heç bir evi yaşlısız, axsaqqalsız, ax bir şey istəyirəməsin. Onların elə nəfəsləri bəsdi bizə. Onların diziləri bir onlar orada gəzirdi, inanın ki, gedib onları bahalı paltar almamışlar. Elə kəlağayısını bağlamışdı başına. Gəlmişdi, gəzirdi qonaqlarına. Elə belə bir şeycə, adam baxıram ki, deyirəm, nə gözəl, axsaqqal, ax bir şey, necə sevinirdilər, əl açıb oynayırdılar, sevinirdilər, başa düşürsünüz. Pünuhan, bilmirəm, indi redaktorum neyinib, neyinəməyib, bir dənə alo dinən Efrə, özün dinən. Alo. Alo. Bəli, salam. Bismillah. Salam, əleyküm. Hı, əleyküm, əsələm. Əleyküm. Zarun verişindəki qızsız. Yox, başqa elçidir. Pünhana bir elçidə düşüb. Siz düşmüşsünüz elçi Pünhana? Bəli. Səsiniz mənə tanış gəlir. Baxın, mən biraz belə şeylərdə biraz tanıyıram sizi mən ardınsa. Tarix bəy. Bəli. Sizin özünüzü də çox sevirik. Çox sağ olun. Hə. Sizə əslində çox təşəkkür eləmək istəyirəm. Həm anamın adından, həm öz adımdan. Çox sağ olun. Çox gözəl, dürüstcə veriliş aparırsınız. Çox sağ olun. Var olun. Yəni, ikinci biri ola bilməz. Yox, var. Elə deyim, min səmimi aparıcılarımız çoxdur. Biz elə düşünürük ki, sizin kimisi ola bilməz. Çox sağ olun, qurban olun. Amma xanım, doğrudan səsiniz bilir. Pünhanla zarafat edirsiniz, yoxsa? Pünhan səsimi tanıyarsa, biləcək. Hə. Tanıdın? Həm xalam qızıdır. Bax, xalası qızıdır. Oğlum, nə? Ay, Allah ki, vay. Xal, deyirəm, axı, nəsə bilir Pünhanlı. Mən xoşlamıram təkrarlığı. Aa, necə tanıdı, hansı xalanın qızıdır? Ağa, bəyəm xalamın. Allah can sağlığı versin. Minarə xala. Tarix, sizi həm
İstanbul'dan salamlamak, hem Şirvan'dan salamlamak istiyorum. Can. Çünkü ben özüm burada Azerbaycan'da konağım. Aa, ne güzel. Sizi internetten izliyorum her zaman. Çok sağ olun, kurban olarım size. Yani sizi seve seve izleyirəm. Hanım bir söz deyim sizə. Xala oğlu biraz ana tərəfə çəkirdi və biraz onlar necə Pənhan maşallah bax mən gördüm əslində bir evlad keçən il Pənhan ad günü eləyəndə bütün sənətkarlar gəlmişdi, özü burada rayona gəlmişdilər. Bu da Pənhanın qısa bir zamanda özünü doğrultmağı, özünü sevdirməyi, çünki burdan hamı gəlmişdi o sənətkarlar mən gördüm və ata ocağını mən bilirəm ki o tikib yaradıb orada, yəni kazancından ayrı edilir. Ne acaba evlendirmişsiniz onu? Hele biraz kariyerasıyla meşgul olmalıdır. Çünkü Pınhan'a yaratan bazı şeyler var. Bir gün göreceksen ki, sana deyim anam, bir gün göreceksen ki, Hoşgedem'in efirinde biri oturup, deyir ki, benim adım Natasha'dı, gelmişim Pınhan'ın yanına, iki tane de uşağından gelipler. Onda anası diyecek, vay dede yandım. Yandım, geç olacak. Ben Pınhan'a inanarım, Pınhan'a inanmaram. Pınhan çok doğru, düzgün insandır. Kalan oğlu olduğu için demirəm. Çok sağ ol. Hakikaten de. Hele ki Allah'a şükür bizim sülalemizden o programa çıkan olmuyor. Ama programı izleyirik seve seve. Yok Aybalan, burada ne var ki? Pınhan ayda 10 defa gelir Rusya'ya. Gitti orada birini sevdi, onları da bilmirsen. Natasha'lar ne ter olur? Ezizlerimiz var, canım benim. Orada da ezizlerimiz var. Can. Ona göre. Ama Pınhan ne savar ayrı bir üreğin tuttu. 25 yaşı var gelip üreğin sadını yokladırım. Ne savar ayı hissediyorum. Ayo. Bilirsen mi? Ay Can. Pınhan çok üreğinden okuyor. Onun üreğine kurban. He, onun üreğine kurban. He. Ne kadar içten okuyor ki? He vallahi he. Canlı okudum ben her. Allah hakkı he. Ama gurur duyuyorum onu. Allah hakkı he. Öpürem sizi, var olun, kurban olarım size. Çok sağ olun. Çok sağ olun. Oradaki bütün konaklara teşekkür ederim. Salamlar. Çok sağ olun. Çok sağ olun. Bütün minnettarım. Herkesten. Var olun. Ben size çoklu çoklu salamı var. Öpürem. Ellerinden öpürem. Evet. Allah can sağlığı versin. Maşallah. Çok sağ olun. Teşekkürler. Var olun. Bugün maşallah. Pınhan'ı da filmizde görürüm. He, deyirəm de. Dünən o zahurda. Seher bu zahurda. Sonra da gelin. Ben indi buradan çıkar başka yere gider. İnanın ki bir şey de vurgulayım ki. Ben gelenle. Can. Üzerini fırlatırım sana. Bir de oradan üzerini getirir, fırladan Pınhan'ın başına. Ağabeyim hala buradan öpürem, ağabeyim halamı öpürem, bütün halalarımı öpürem, Urva Aba halamı da öpürem, ağabeyim halamı da öpürem, Katira halamı da öpürem, nenemi de öpürem, hamısını bağırma basın. Bayağı senden bir mahnı istediler. Dedin onu canlı okuyacağım. Ki kocalmaram nedir o, neydi o? İsterdim soruşum, perverdi yardım. Ha, bir dəmir, oturan yerdə də oxuyabilərsin onu. Görəsən, dünyanın üç gəlbiyyəsi. Zəhmət olmuş, çox sponsorlarımızda suallarımız var. Çox sağ olun, nərə xanım. Kişilər orada gözləyir, biraz əsəblərdə oyandan. Ey, birden bak mene intizar ile, ey.
sen dünyaya döş gelip insan. Birin öykel gelin, biri ise ana. Birin öykel gelin, biri ise ana. Biri dereye düşür, biri çıkır dana. Biri dereye düşür, biri çıkır dana. Fünhan, Allah senin sesini korusun. Çok sağ ol. Allah Teala senin sesini doğrudan da korusun. Çünkü bu ses bu günleri seni sevenler çoktu ve bu genç yaşında bu uğru elde etmişsen ise bu Allah'ın sana verdiği bir paydır. Çünkü ses düzdü mü Arzu Hanım? Evet. Ses Allah her insana vermir. Başka evet. Şeyleri sanatları okumak olur. Ama doktor, bak doğrudan mahnının öyle sözlerine uygun olacak. Biraz yer değişmeyi dedim Yegane Hanım. Birinci oradan başlayayım. Hemşe biraz bile. Biz evveller Sovet vaxtı hiç vaxt testler eləmirdiler. Gedib yoxlamırdılar. Uzi yox idi. Allah veren pay idi. Gözləyirdiler. Hanımlar, bacılar, anılar hamilə qalırdı. Dünyaya nə uşaq gəlirsə Allah'a teşekkür edirdi. İndi ama bəzən oğlan uşağı olsun diye gelip test verirler. Təqvimleri sayırlar. Ay mənim ekizler bürcü olsun. Nə bilim nə olsun. Falan ay günü olsun. Mənim ad günümə yaxın olsun. Yəni bunlar urologiyada necə dəyərləndirilir? Yəni kişilərin buna cəhd etməsi. Yo, ümumiyyətlə övladın elə bayaq mövzuya aiddir. Yəni oğlan uşağının, qız uşağı, oğlan uşağının dünyaya ən çox oğlan uşağı ilə bağlı problem var. Yəni bəzən oğlan olsun və bəzən süni doğuşlar həyata keçirilir və qız uşağı olanda bizə də müraciət edirlər ki, doktor, oğlan uşağı üçün müalicə edə bilərsinizsə biz gələk yanına. Soruşanda ki, oğlan uşağının olması üçün müalicə almışsınız, deyirəm, alırıq. Kimdə alırsınız? Yenə də əksər təqvimlər, ginekoloqlarda müəyyən təqvimlər olur. 3 aya, 5 aylı. Bunlar hamısı absurddur, hamısı yalandır. Yəni, bunların heç bir, nə bilim, Çin təqvimi var. Yəni, mart ayı bizdə oğlan gözlənilir. Doktor, biraz müalicə edin, bizdə qüvvətlənsin. Ümumiyyətlə, oğlan uşağının dünyaya gəlməsi sırf atadan asılı olan bir məsələdir. Amma
oğlanın veya kız doğulmasının veya oğlan uşağının doğulması bu artıq bir ovulyasiyanın günlərinə uyğun olan bir məsələdir ki, yəni ata gələcək övladı yarı yaddaşı anadan, yarı yaddaşı atadan alır. Məsələn, 23 xromosom alır atadan, 23 xromosom alır anadan. Və bu xromosomlar birləşdikdən sonra gələcək övladınızda sizin və yoldaşınızın daşıdığı genlər var. Və elə olur ki, atanın daşıdığı hüceyrələrin yarısı Y xromosomunu daşıyır, yarısı X xromosomunu daşıyır. Yəni, mən biraz elmi dildə danışmayayım, siz başa düşək. Yəni, bu hüceyrələrin də Y xromosomunu, yəni oğlan uşağı olma xromosomunu daşıyan hüceyrələri daha aktivdir və daha az ömürlü olur. Əgər sizin ovulyasiya gününü düz seçsələr xanımlar, yəni yumurtalama dövrünü düz seçsələr və ilk olaraq həmin günlər yaşayış evdə olsa, sizin oğlan uşağı olma ehtimalı çoxdur. Digər halda, əgər bugün avaliyasiya olmuşsunuzsa və ya 2 gün qabaq yaşayış olubsa və 2 gün sonra yaşayış olubsa, onda burada artıq sizin qız uşağı olma ehtimalınızdır. Bunun tibbi elmi izahı bundan artıq yoxdur. Və yaxud o ekstrakarpalal mayalanma ilə olan, bu artıq mənə aid olan sual deyir, ya inşallah gələn verilişlərdə olacaq, doktor bu məlumatı verəcək. Amma çox bəlalı bir şeydir ki, bugünkü gün oğlan uşağı üçün hər gün, Elnur Hüseynov, Oğlan uşağı üçün müalicə edirsinizmi? Elə bir müalicə yoxdur. Yəni, aylarla da siz qüvvətləndirici dərmanlar içsəz ki, sizin oğlanınız olsun, oğlun o dünyaya gəlsin. Və neyin illər? Bəzən müalicədən sonra təsadüfən oğlan hamiləliyi olur. Deyirlər ki, hə, bu müalicə elədir, bunun oğlanı olur, uşağı oldu, hamı gedir yanına ki, oğlan uşağı olsun. Amma bunun elmi izahı yoxdur, boş-boş təqvimlərdir. Sadəcə olaraq yenə Allahda mənim öz iki qızım var və Allah verən paydır. Yəni, Allah hər bir övladı qorusun. Məncə, bu süni doğuşları, nəm olunması, ay oğlan istəmirik, qız istəyir, bunlar cəfəngahlardır. Mən başqa dildə deyim ki, bir əzda lotereya alırıq, biz orada yazıq, bəxtivizi bir dənə sınayın, o sizdə yazır. O lotereyanı düzəldən, o bilir neçə nəfərin bəxti sınanacaq, neçə nəfər 10 bin olacaq, neçə nəfər 1 manat olacaq. Əsas onu eləyəndir. Onu eləyəndə Allahdır, yəni. Allah onu yazır, o gözə görünməz. Necə ki, lotereyanı eləyənlər bilir ki, 10 mində lotereyanın 100 dənəsi oluşturur, 9900 oluşsuzdur. Onu da Allah bilir ki, sizi, yəni burada gedib, ay nə bilim, bal al, qozla, yiginə bilim. Nə olsun, ay Allah, başınıza dönümsün, ay kişi bütün günü xaş yiyinən, xaşdan yiy, üstündən sarımsaqdan yiy və ya dədə vay, qurban olun. Oğlun olacaq. Elə adam olur ki, oğul gözləyir, amma oğul o qədər bivec olur ki, deyir ki, aş mənim 10 dənə qızım olaydı, o bir söz verir, 40 dənə keçər qızım olsa, sənin bir oğluma vermərəm. Qızlar o qədər sadiq oldu, ona görə Allah verən pay heç vaxt şey olmasın, yəni sağlam evlad böyüsün, ələ ayağı düz olsun. Əvvəl uşaq doğulurdu, baxırdılar, deyir, ələ ayağı düzdür, şükür Allah. İndi yox, ay gözü göy olsun, saçları qıvırcıq olsun, biraz qara olsun, amma latda Afrika kimi bəstürüm, qurban olun. Yeganə xan, bunların hamısı nəyə gətirir? Güclü sinir nevrozuna gətirir, çıxardır və ata evdə ücək belə olur. Qız olsa, mən qoymayayım, boşayacaqam sənə. Ay, bu şey əsəb gəlir kişiyə. Həqiqətən olur. Doğrudan da bu güclü nevroza gətirir, çıxardır. Bilirsiniz necədir? Baxın, abort elətdirirlər, gedir özü 4 aya qədər. 4 ayda əməli başda o, bax, bu böyüklükdə o balaca kuklalar var. O böyüklükdə döl olur. Günahdır. İnan, o dölü necə öldürmək olar ki? Həqiqətən bu günahdır, həm də qatillikdir də bu. Bu oğlan olacaq, başınıza tac qoyacaq oğlan. Yəni ki, ya qız, Allahdan xeyri övlad istəyir. Oğlan da olur qəqəni, hə, mən istəyirdim. Yəni, heç bir Allahdan biz həmişə, mən ətrafımdakilərə də deyirəm, xəstələrimə də deyirəm ki, həmişə Allahdan xeyri övlad istəyin. Qız olsun, oğlan olsun, xeyri övlad olsun. Onun baxırsan, bir qız bir nəsli saxlayır. İmkanı olan ailələri biz çox qəbul edirəm də. Yox, mənim varım, dövlətim, sabah... Hələ bu Azərbaycan cəniyyətində formalaşmışsın. Yox, yəni qız o yükü daşıya bilməzmi? Və ya qız sənin var dövləti və davam edir, təhsili verir, o qədər qızlar var ki... Amma qız ataları xoşbəxt olur. Boş-boş, məntiq, boş-boş. Üç dənətdə sizdir, üç dənə qızdır. İki qızdır, Allah saxlasın. Allah saxlasın, Allah bəxtləri talələrini versin. Yəni ki, gəlirlər anaları. Bax, keçən həftə məndə bir xanım, bilirsiniz necə ağlaya-ağlaya gəlmişdi ki, mənim dünənləri, mənim məcburu abort eləyiblər qıza görə. Siz necə ağlayırdı, deyir, yegan xanım, qurban olun. Gələn kinələrə də Allah verir. Allah verir, bəli. Ay, sağ olun.
Onun ama ben istedim ki ben evlensem Allah bana bir tane de olsa kız uşağı versin. Kızım olsun, her şeyimi ona veririm ama layıklı kız Allah olsun. Allah Teala'dan. Analar kızlar analar diye. Bazı kızlar var ki ana adına layıklıdır. Ama kızların günahı yoktu. Bu ne demeydi ki? Birincisi, buyurun. Birincisi seçende ele seçin ki bilesiniz ki. Yok öyle şey iş var. Onu demeyeyim. Dede baba adetiyle. 9 ayda sonra bilmek lazımdır. Tolik bir cümlemi koymadın. Ne diyorsun? Sen seçende ele seçmek ki bilesin ki o uşağı kim terbiye edecek? O uşağın terbiyesinden sonra narahat olma. Kız olsun, oğlan olsun, ona terbiye veren ana o uşağı düzgün terbiye edecek ki gelecekdə başı aşağı eləməsin. Narahat olma. O kızı oğlana Allah verən paydır. Amma ki əsas odur ki onu kim tərbiyə edir? Yəni xanım sinirləndirirsiniz məni. Sualım qaldı. Güclü sinir nevrologiyası nədən yaranır? Güclü sinir nevrologiyası, üçlü sinir nevrologiyası, nevralgiyası. Burada güclü yazı bu üçlü olmalıdır. Bizim mən sizin könlünü də sizə göndərim 100%. Bir iki dənə yerdə könül, burada da bayaqları aşka yazmışsan başqa. Aşka, aşka səndən başqa. Bu da biraz daha yaxşı xətrimizə deyim. Üçlü sinir nevralgiyası, yəni o üzdə güclü bir ağrılarla başlayan bir problemdir. Həqiqətən xəstələrdə çox güclü sinir krizi keçirir bu ağrılardan. Bəzən bunlar necə başlayır? Kişilər üzləri təraş edən zaman, məsələn, hamamda elə bir ağrılar başlayır ki, bəzən xəstələri bizə şəxsən mənə aparırlar. Hamamda bax üzünü təraş etdiyi zaman elə bir ağrılar başlayır ki üzdən. Yəni tərpənə bilmir. Bax mən elə olur ki, aparırlar. Yəni bu ağrını əgər mən başımı tərpətsəm ya qolumu tərpətsəm, məndə sanki elə bilirəm ürəyim dayanacaq, ya güclü bir, nə bilim, ürəyim gedəcək deyirlər. Belə bir ağrılar olur. Onun da səbəbi çox saylı səbəblərdən ola bilir. Yəni ki, bizim üzdə 3 şaxə sinirlər var ki, onların bəzən qulaq dibində bir problemlərin olması ilkin olaraq, yəni ki, bu həcmli törəmə şişlərdən ola bilər, yəni beyin həcmli törəmələrindən ola bilir. Adi bir, tutaq ki, bir xəstə hamamlandı, çıxdı bir soyuğa, bu soyuqlanmadan ola bilir. Bəzi səbəbsiz problemlərdən, yəni xəstənin özünün bilmədiyi səbəblərdən ola bilər. Dağınıq sklerozda ilk öncə bu problem kimi üzə çıxa bilir və xəstədə həqiqətən bəzən deyirlər ki, doktor üzümü dediyim kimi, qeyd etdiyim kimi təraş edən zaman, qırxan, üzü qırxan zaman oldu. Bəzən deyirlər ki, sanki elə bir ki, bir şimşək çaxdı üzümdə, bu ağrıların nə forma olmasını bizə izah edə bilmirlər və bunların olan zaman, düzdür, bu xəstəni ani bir vaxt ərzində bu vəziyyətdən çıxarmaq, sonra normal, əsaslandırılmış müalicə aparılmalıdır ki, bunlar xroniki hala keçən zaman, yəni biraz xəstələr bundan həqiqətən güclü bir narahatçılıq keçirə bilirlər və bəzən bəzən o xronik hala keçən zaman xəstədə hətta illərlə bu ağrını keçirə bilirlər. Ona görə bir dəfə özünüz bilən bir səbəbdən bu hal müşahidə olunursa, mütləq inandığınız, güvəndiyiniz bir nevroloqa müraciət edilməlidir və o nevroloqun onlara təklif etdiyi müayinələrdən keçirməlidir. Yəni, burada səbəbini bildikdən sonra, yəni bir əsaslandırılmış müalicə apararaq kəskin dövrdə bunun qarşısı alınsa, yəni xronik hala keçməz. Yəni uzun müddətli əziyyət çəkməzlər. Məsləhətləri sizə niyə veririk ki, siz biləsiniz ki, əgər ilk simptomlar sizdə varsa belə mütləq də ki peşəkarlara baxın, indi Olcay doktor bugün burada yoxdur, onun gündür, burada gələndə deyir, Elnur doktor deyir ki, bəzi simptomlar aldatmasınlar, çünki bəzi həkimlər sizə cüzdan kimi baxırlar, pul tökürsünüz, pul tökürsünüz və sonradan başa düşürsünüz ki, yox, bu başqa bir müalicə olmalıdır. Ona görə də bax, Yeganə xanım sağ olsun, gəlir burada, inanın ki, iki yerdə işləyir. Yeganə xanımın maşallah pasiyentləri də çoxdur, amma gəlirlər ki, həm maariflendirsinlər, həm də biləsin. Və mən bu günləri bir qısa bir açıqlama vermək istəyirəm. Bilirsiniz ki, TikTok sosial şəbəkəsində bir çox yarışlar keçirilir və bu bir neçə gündür versus, yəni versus yarışması keçirilir. Orada ev qoyulub uduşda və orada bəzi necə deyim, iştirakçılar haqsızlıqla üzləşirlər. Onlar deyirlər ki, orada mənim nə bilim yeyintim var, o var, bu var. Mən bugün bu haqda danışmayacağım və bu yarışın son gedişatını gözləyəcəyim. Amma çoxdan da biz sosial şəbəkələrdə keçirilən yarışlar haqqında, bu yarışlardan müəlliyyələşmələr var, jetonlar var, orada yüz minlərlə manat hədiyələr atılır, bunların devləti vergisindən bu haqda bir veriliş qoyacaq, çünki sosial şəbəkədə yayımlanan bu yarışlar 20 gün içində 100 min manata qədər pullar gəlir, bunların gəliri hardandı, bunları kim atır, bunların vergisi bu yarışdan var mı, yox mu, bu haqda və iştirakçıların bəziləri bu yarış haqqında çox narazıdırlar, çünki onların dəstəkçiləri olaraq hədiyələr atılırlar, bu haqda bir gələn həftə veriş eləyəcəm. Hələ gözləyirik, çünki verişin gedişatına baxacaq. Nə baş verir? Dünən də bu açıqlamanı vermişdim, amma bizim İsmailı'dan
Ayalı Pınar İsmail'e çoktan verişime gelme, bilirsen ne istəyirəm. Orada belə peynir var, paçoqdadır. Amma şorla qarışıq doğranmış belə peynirdir. Xırda-xırda doğranıb, amma mən peyniri yenəm axı, ağartı yenəm. Ona görə Pınar özün gəlmirsən, onun qohumlarından kimsə rəhmətə gedib, Allah rəhmət eləsin. Hər vaxtınız xeyir olsun. Salam Mələkə Tolik. Salam Natiq mənim, necəsiz? Sağ ol, Allah kömü olsun Tolik. Sizin de başınıza dönüm. Başına da dönüm, sana kurban olsun. Allah, ben size kurban olaram, var olun, kurban olaram size. Allah seni, ben neçə dəfə bu kanala, bilməmcə neçə dəfə kanallara, ben senden çok da razıyam. Allah senin kömü olsun. Kurban olaram size, Allah size razı olsun. O geçenç müğənləri ki, sen de çağırırsan, geçenç müğənləri. Onlara canım kurban. Onlara canım kurban. Allah senin canını sağ eləsin. Allah eləməsin. İnanın Allah'a, müəllim size bir söz deyim. Bəzi aparıcılar özlərini düşünürlər ki, bunların dədələri, nənələri anadan olanda bizim hamımız rayon cəmaatıyıq da, biz hamımız. Bakıda belə, Bakının belə göbeyində də doğulanın biraz araşdırsın, hansısa bir rayona gelir. Mən qurban olaram mənim rayon cəmaatıma da, Bakı cəmaatıma da. Mən xalqımın sevdiyi insanları dəvət edirəm bura. Bəli, mən ola bilər opera ifaçısı da çağırım, ola bilər rock ifaçısı da, amma mənim tamaşaçım məndən nə istəyirsə, mənim belə gözüm üstə. Mən onların istəyini eləyəcəyəm. Mən başqa cür eləyə bilmərəm, qurban olum sizə. Tolik. Aycan. Sənə canım qurban. Mən Azı Qaravaldan xayş deyirəm, bir dənə ağarmayla ay saçlarım ağarma olsun. Ay saçlarım ağarma. Baş üstə. Məhəbbət Kazımovun repertuarından. Baş üstə. Mən İsmaili rayonunun Sultan kəndindən sənə zəng eləyəcəm. Canımsız. Var olun, qurban olun. Bütün İsmailini salamlayırıq. Mən var olun. Arzunun yoldaşı buradadır. Deyir, mən efir geyimində döyürəm. Amma fərqi yoxdur. Onların bir dueti var. Bir-biri üçün duet oxuyublar. Onu hazırlayın, zəhmət olmasa. Bir ezdən mən Vüsalı istəyəcəyim, o dueti oxusunlar. Çünki niyə? Mən Zaurun verilişində o duete qulaq asın. Bizdə də oxumuşdun onu. Çoxdan gələndə. O qədər ürəyimə yaxınlaşdı. Bax, bu bir ailədə olan bir neçə ailə var ki, onların show business deyək bu medyada. Bir sizin ailəviz. Bir bizim Elnarə Abdullayeva, bizim sənətkarımızın yoldaşının o rəqsi mənim ürəyimcə olur. Çox ailələr var. Misal üçün, adlarını deməyəcəyəm, var ailələr ki, onlar, baxmayalım ki, Elnarənin yoldaşının bu adiyyəti yoxdur bu səhniyə, amma bir az sevimli görünürlər, illərləndir bir yerdədirlər və bu mahnını istəyirəm, Vüsalara getirir. Tolik, icazə ver. Vüsal görürdün ki, bayaqdan yoxdur da. Getmişdi, üzr istəyirəm. Dişlərini biraz narahatlığı vardı. Həkimə getmişdi dişlərindən bağlı. Mən gördüm ki, indi gəldi. Sən icazə ver, bir neçə gündən sonra yenə dəvət eləyərsən, gələrik. Rahat-rahat geçirmişim. İndi Vüsal mənim sözümün, indi dişlə, bir dişlə Vüsal tanıyan kim oldu. Dəmir yoldaşı kişi belə çıxsın, ay Allah. Gəl birinci öz mahnıvı oxu, solo mahnıvı fikirləşəyirəm. Oxuyum, yoxsa canlı oxuyum? Yox, yox, öz mahnıvı oxu, çünki əziyyət çəkmirsən, mahnı oxumursan, aranjman elətdirmirsən. Buyur, başıma dönüm.
Bayraktuz xeyir olsun, günümüz uğurlu olsun inşallah. Efirlərdə az görünür, amma hər çıxışı, hər bir addımı, ifası, tərzi, açıqlaması gündəm olan ecazkar səsi ilə. Düşünürəm, arayıram. Milyonların sevimlisi Xatirə İslam tarixin bir gününə gəlir. Canlı efirdə sürpriz dolanlar. Benim ömrümden ömrümü aldı eşk. Canlı ifalar. Bu dünyada təkcə mənə məxsus olmalı. Həftənin cümə günü Tarix Əliyevin təqdimatında baş sponsor Bax, sabahlar saat 12-də canlı efirimizdə inşallah İslam Rızaevin tələbəsi olan, onun da adını daşıyan Xatirə İslam bizim efirimizdə olacaq hit mahnılarını, canlı ifalarını inşallah işitəcək. Maraqlı bir verilişimiz olacaq, amma mən istəyirəm Esminə xanım Qafarova haqqında danışım ki, doğrudan da bugün Qüsursuz Nitv və Psixologiya Mərkəzi tanınan bir mərkəzdir və Cifiktol Qlaqabit Esminə xanım Qafarovanın rəhbərliyi ilə idarə olunur və dekabr ayının sonuna qədər bütün filiallarda kompleks müayinələri 50% endirim elan edir. Esmə xanım Qafarova dekabrın 8-i və 9-unda Naxçıvanda Şafak klinikasında olacaq. Noyabrın 24-ündə Zabratda, 25-ində isə Sumqayıtda və Biləcəli filiallarında qəbullar edəcək. Tezliklə Güranboy və Naxçıvan filialımız da sizlərin xidmətinə veriləcək. Əgər sizin evladınızda gec yerimə, gec iməkləmə, sensor, yemək kimi problemlər varsa, ailə daxili problemlərdən oğlunuz şiddət ya qızınız şiddət görübsə, psixoloji problemlər varsa, hər yaş üzrə mütəxəssislər var ki, onlar sizinlə məşğul olacaq. Qüsursuz Nitv və Psixologiya Mərkəzinin bütün filialları hər şənbə günü açıq qapı elan olunur. Yaş həddi olmadan istənilən bir problemlə əlaqəli siz bu filiallara gedə bilərsiniz. İlkin dəyərləndirmə tam pulsuzdur. Ona görə vaxtı tam gecikdirmədən 055-485-7525-ə zəng vurun və qəbullara yazıla bilərsiniz. Mən istəyirəm, aid dünyanın ən böyük xaricdə təhsil, beynəlxalq təhsil şirkətidir və 2016-cı ildə Nigar Fərhad tərəfdən Amerika Birləşmiş Ştatlarının New York şəhərində təhsil olub. Hal-hazırda 16 ölkədə öz filialları var. Azərbaycan, Amerika, Kanada, Özbəkistan, Türkiyə, Dubai, Rusiya və bir çox ölkələrdə. Əgər sizin evladınız xarici ölkədə oxumaq istəyirsə və hələ də adaptə olmayacaq və bilmir ki, hansı ölkəyə geçsin, misal üçün, Avropa ölkələrinə, ya Amerikaya, ya Kanada'ya, gedir sahid qrupa, orada hər ölkə üçün bir mütəxəssis var. Onlar sizin evladlarınızla individual görüşmələr aparırlar və görürlər ki, o oğlanınız, misal üçün, gedib Hollandiyada, Almanyada ya da İsveçrədə oxuya bilməyəcək. O Amerikaya getmək istəyirsə, misal üçün, amma siz deyirsiniz, ya Avropaya git, onlar düşünəcəklər və sizə qərar verəcəklər ki, siz ondan sonra evladınız geçsin, filan yerdə oxusun. Ya da Türkiyədə geçsin, təhsil alsın. İlk öncə gedirsiniz, konsultasiyaları keçirirsiniz və demək istəyirəm ki, aid qrup tam rəsmi işləyir. Verdiyiniz bir manata görə də belə qaymə verirsiniz. Başqa bir üst ki, dələduz şirkətlər var ki, hansı ki, pulları alır. Sonra deyir ki, evladınızın pulunu qaytarmam, ged məhkəməyə ver. Burada belə şeylər yoxdur. Siz zəng vurursunuz, gedirsiniz və inşallah sizin də evladınız sizin bu əziyyətinizi yerdə qoymaz və oxuyub xalqımıza, dövlətimizə xeyirli vətəndaşlardan, təhsilli vətəndaşlardan olar. 070-303-4149 və 070-830-02-10 nömrəsində zəng vura bilərsiniz. Hər birinizə təşəkkür edirəm gəldiyinizə görə. Çox sağ olun Arzu gəldiyinə görə. İnşallah tez bir zamanda Vüsal'la bir yerdə səni gözləyirəm burada. Çünki bilirəm ki, el məclislərində gözəl canlı ifalarımız da olur bir yerdə. Yeganə xanım, çox sağ olun gəldiyinizə görə. Doktorumuz Allah hər birinizin işini avan diləsin. Dəvət üçün sənə təşəkkür edirəm. Çox var olun. Sən də bilirsən ki, dünyalar qədər çox sevirəm xətrəbi. Və sən də bizim Məhbət Kazımovun repertuarını onlar Bəhbəh mahnısını ifa etmişsən. Onu Allah bizim dostumuz da ifa etmişdi. Çox xoşuma gəlirdi o mahnı. Və istəyirəm sən də ifa edəsən sonda. Sabah inşallah cümə günü saat 12-də görüşmə ümidi ilə Allah sizləri var eləsin. Buyur Pünhan. Sanki qələm çəkir Nə ilahım, nə ilahım Özü bəh, bəh, bəh Onu sanki qələm çəkir Nə ilahım, nə ilahım Özü bəh, bəh, bəh Can almağam qəstə durur Başı gözü nazım Özü bəh, bəh, bəh Can almağam qəstə durur Qaşı gözü qalın
gözün ağzı, kaşı gözün. Bir melektir özü, özü bəh bəh bəh. Bu nə cilvə Dara çəkil, dara çəkil bizi bəh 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 Bu nəcim, nə afətdir Dara çəkil, dara çəkil bizi bəh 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 Üzüm görmək ziyarətdir Getmə zalım qızı özü bəh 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 Üzüm görmək ziyarətdir Getmə zalım qızı Yetmez alım kızım, yetmez alım. Çeşmen dağda kınçen bir melektir özü özü bəh bəh gözlər çeşmen dağda kınçen bir melektir özü özü bəh bəh Yeganə Rəşidovanın baş sponsorluğu, Medab Klinikasının xüsusi sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, plastik estetik cərrah Şəbnəm Əliyeva, sonsuzluq uzmanı Olcay Turqut, qüsursuz nitq və psixologiya mərkəzi, uroloq-androloq Elnur Hüseynov, aid xaricdə təhsil mərkəzinin sponsorluğu ilə tarixin bir günü verilişi bitdi.